günler olsun. Sərin, küləkli havada gəl danış, görüşüncə gəldi. Dedim də ötən gün dedim. Birinci günü xəbərdarlıq elədim. O gündən bu günə külək dayanmır, yağış dayanmır. Ona görə sərbəstsiz. Və gəl danışda iştirak eləmək istəyənlər təbii ki, yaxınlaşırlar saat 11:00-da Space-ə. Bu gün də danışacağımız məqamlar var. Ümidlə də bağlı canlı bağlantımız olacaq. Son dəqiqə bir xəbəri almışıq və bunu mütləq tamaşaçılarımıza da çatdıracağıq. Yəni, bu qədər də olmaz deyəcəyimiz məqamlar var. Hər halda Loğman Abdullayev də bizə işdir, lazım olsa qoşacaq. Onu da telefonla bir görək nələr baş verir Ümidin ölümü ilə bağlı. 070-653-48-69 qaynar xəttimizdir. O cümlədən 012-510-33-99 da ixtiyarınızdadır. Bundan başqa biz dünən dedik, Elşənlə bağlı danışacağıq. Son dəqiqə bir dəyişikliyi var, amma Elşən bu gün danışacaq. Elşənin deyəcəkləri məqamlar var, sübutları var, göstərəcəyi sirlər var, belə deyək ki, bu gün Elşən hər bir məqamı aydınlıq gətirəcək ki, qoy elə birbaşa canlı yayında bu yaşansın. Çünki onun qarşı tərəfi başqa bir verilişdə olub və belə deyək, bizdə bir neçə dəfə belə hallar yaşanıb. Hələ də birinlə bağlı məhkəməmiz gedir Qazaxda, Elşənlə bağlı. Yenə də danışıram, yenə də danışacağam da ki, qızın 12-13 yaşı var, deyir mən anamı istəmirəm, amma məhkəmələr çox təəssüf ki, Qazax məhkəməsi bilmirəm nəyə əsas gətirərək hələ də Elşəndən aliment tutur. Biz gedişatda Lalə ilə Elşənlə də bağlı biz tamaşaçılara məlumat verərik. Və dünən Cüveydə xanımla bağlı danışdıq. Dediyim ki, müddət çox keçib və bugün təsdiqləndik bir sujet də onunla hazırlayarıq. Cüveydə xanımla onun oğlunun ölümü ilə bağlı da düzdür. Yenə deyirik ki, biz əgər İraq olsun hadisələr baş veribsə, gecişdirməyin. Vaxtında düşün məsələlərin üstünə ki, sonra gec olmasın deyə. Royal gəlibmi? Royal hanı? Royal buradadır. Royal dünən qatdın ailəmi bir-birinə. Sonda da sənin salam göndərməyin. Salam çatıb mı idmanın heç olması? Çatıb. Dünən qırğınlar gedir burada. Royalın yoldaşını tapmışıq, qoşmuşuq, danışırıq. Royal iki daşın içində deyir, mən buradan dostuma salam göndərirəm. Tolika. Yəni, dostun adı. Nədir əsl adı Tolik deyirsən? Rusto. Rus dostuna Tolika salam göndərir. Tolik də baxıb, çatıb salamın, dedin, çatıb. Dünəndən telefonun işləmir. Bir qalx ayağa görürüm. O görsünlər ki, Royal artıq barışmaq niyyəti də yoxdur. Çünki çox məqamlar çıxdı Royalla bağlı dünən ortaya. Bu gün ola bilər bir zəng qoşacağım. Batışı çox mühüm deyəcək məqamlar var. Bunları da təbii ki, təqdim edəcəyim. Daha bir cinayət hadisəsi olacaq. Daha doğrusu olub bu məsələni də araşdıracaq. Qərb bölgələrin birində cavan oğlanın dəhşətli ölümüdür. Şübhəlilər ortadadır, lakin müstəntiq hansı bölgədən gedir biləcəksiniz? Müstəntiqin bəzi addımlarını elə burada biz təqdim edəcəyik. Bundan başqa, intiqamın ölümü ilə bağlı Allah rəhmət eləsin, diqqətimizdədir və onun da vəkili sabah burada olacaq. Çünki bəzi məqamlar var. Alın səslərin bu telefonların. Sizə dəfələrlə xəbərdarlıq eləyirlər axı. Bu gün eləməyiblər. Qabəş dayı deyir, bugün xəbərdarlıq eləməyiblər. Hər halda buna görə, kimdən, hansı əməkdaşımızdan 2% tutulacaq. Qabəş dayı elədim, mən eləmədim. Yəni, bu iki uşaqdan 2%-in tutulmağının günahkarı Qabəş dayı sənsin. Ya özün həll eləyərsən bu məsələni. Ona görə baxın da, ya Arzuman, ya Kamran, 2%-i getdi. Və onun da səbəbkarı təbii ki, Babəş dayıdır. Aytənlə də bağlı, anası Aytənlə bağlı, Zahir bəy bilirsiniz, dünən dedik bir məsələ ilə bağlı olmayıb, bu həftə Zahir bəy də tapşırılacaq. Düzdür, Tağım Əliyev ilkin addımlarını atır görüşlə bağlı. 2 ildir övladlarını görə bilmir Aytən, qanun var, qayda var. İlkin deyir ki, qayda var, qanun var, Amil bəy. Deyirəm, qayda qanun da odur ki, uşaq anaya verilməlidir. Bəs niyə qayda qanununa əməl etmirik? Biz belə danışırıq. Faktiki, həqiqətdə qayda qanun məhz tərəfidir Aytənin.
sadəcə gedişdirmə var, bax burada da. Buradan elə səslənək, əgər sizdə də oxşar hadisə baş veribsə, uşaq, yəni qoymayın, müddəti keçirtməyin, məsələni ictimailəşdirin, qoyun ictimailəşdirin, biz müstəntiqlərə çağıraq, nə bilim, bu işə baxan icra probasiya şöbəsini dəvət edirik, etmişik də, qoşmuşuq da, gedişdirməyin ki, sonra aytən kimi olmayasınız. 2 il böyük bir rəqəmdir ki, uşağı necə lazımdır, öyrətmək də olur, elə uşağın ən inkişaf elədiyi vaxtdır da, yəni 10 yaş, 11 yaş və aytən də bunu gedişdirib. Evet. Bilirəm, xəbərim var, sizlə danışacaq. Siz adınız nədir? Allah verdi görə nə istəyir, Allah verdiyində istəyini belə, indi bir qısa biləcəyik, Eşən, bir səbirli olun. Narahat olmayın, bir qısa ara veririk, tez qayıdırıq. Qaydan kimi Elşənlə başlayırıq, çünki Elşənə dünən söz vermişik ki, hanı sənətlərin? Hamısını hazır qoy, çünki artıq hər şeyi danışmağın vaxtıdır. Hər şeyi danışmağın vaxtıdır. Bilmirik, gözləyirik. Belə bir günlük yaşayarsınız. Bəli, hələ siz dincəlsəniz, daha çox yaşayarsınız. Davam edirik, qaynar xəttimiz də aktivdir. Elşər, götür mikrofonu, verin mən sizə mikrofonu, əyləş. Elşən Rusiyadan gəlib birbaşa, çünki onunla bağlı sosial şəbəkələrdə və verilişlərdə tənqidi fikirləri var idi. Elşən açıqlamanı verəcək, amma əvvəl özü danışsın, diqqətlə qulaq asmağınızı xahiş edirik. Elşən, neçə yaşın var? Salamlıyorum sizi, səsi bura verək. İştirakçılar hamına. Yaşın necədir? Mənim 45 yaşım var, 78 təvəllüdür. Neçə ildə evlisən? 12 ildir. 11 il, 12-ci, 2012-ci ildən 11 ildir, 12-yə keçib. 12 ildir. Eşən, Rusiyada, burada evlənib getdin Rusiyaya, yoxsa? Amil bəy, mən Azərbaycanda evləndim. 2011-ci ilin dekabr ayının 25-ində evləndim. Sonra mən getdim Rusiyaya. Rusiyaya. Bir ay yarım, iki aydan sonra mən getdim, orada işimi qurdum. Yoldaşım da arxamca atam göndərdi, o da gəldi. Yəni, orada da ilk işim alınmadı. İş yeri bağlandı, biraz maddi çətinliklər oldu. Sonra başqa işimi düzəltdim, qurdum. Normalni yaşadıq. Üzr istəyirəm, birinci uşağımız oldu, normalni, ikinci uşağımız... Kimlə ailə qurdunuz? Nəcəfova Şəlalə xanlar qızı, Dəyirmən Dağ kənd sakini, gələ bəyrayın. Şəlalədən ailə qurdu. Bəli. Sonra necə oldu münasibətlər? Münasibətlər belə oldu ki, Amil müəllim, üzr istəyirəm, mənim də ali təhsilim var, mənim də müəllim təhsilim var. Yəni, mən də sıradan bir adam deyiləm, gördüyüm hadisələrə qiymət verməyə bacaran adamım. Mən toydan sonra birinci dəfə o evə gedəndə, mən orada başa... O ev hara? Onların qaynata evinə, yoldaşımla o evə qonaq gedəndə... Qaynata gilə. Bəli, bəli, bəli. Qaynatam oturmuşdu, qarşısında oğlu oturmuşdu, bir tərəfdən mən oturmuşdum, üzr istəyirəm, bir tərəfimizdə də yoldaşım oturmuşdu. Allah rəhmət eləsin deyə, yolun dalına rəhmət düşməsə də deyərlər. Düşün. Gəldi qaynanam, belə lazımsız bir mənada mənlə mübahisə başlamaq istəyədim. Mən belə dəhşətə gəldim. Nəyin mübahisəsi idarə edəcəm? Bu mübahisə belə idi. Üzr istəyirəm, yəni hamıdan dönə-dönə. Təzə evlənmişəm, bir həftədir. Bu Şəlalə yoldaşımın... Adam bir həftədə qaynanan evinə gidər. Yox, yox. Mübahisənin məzmununu deyirəm. Bir həftədən yox, iki aydan sonra getmişəm. Yox, yox, yox. Dedim, bir həftədə evlənmişəm. Yox, bir həftədə... Bir evləndiyimin bir həftəsində, hələ bir 10 gün, bir həftə bu müddətdir. Üzr istəyirəm yenə də, gecə saat 1-2-nin yarısı radələrində bunun bir əmisi, əmizadasının qızı, doğma əmisi də yox, əmizadasının qızı yoldaşıma zəng eləyib telefonu bağlı. Mənim telefonuma zəng eləyib telefon bağlı. Gecənin o vaxtı, mənim 60 neçə yaşda atamın telefonuna zəng vurub, deyib ki, telefonu apar ver, mən Şəlali ilə danışım. Amil müəllim, gecə saat 12-dən sonra zəng vaxtı deyil. Şəxsin telefonu bağlı, padruqanın telefonu bağlı. Sənin qaynata, gəlinin qaynatasına zəng vurmağa nə ixtiyarın var? Mənim bu barədə iradım oldu. Hansı ki, bizi düzəltmiş, qoşmuşdu bu işi, tanış eləmişdi. Sabah yığdım bu adamı, dedim, mənim qaynənəmə, xaric diliyərəm çatdır ki, adamlarına tapşırsın. Gecə bizi narahat edəmişsin. Gecənin bu vaxtı Şəlalənin telefonu bağlı. Gecə yerəmişdi, ayı elşəm.
Telefonu mənim anam gətirdi. Sözün düzü mən danama hissləndim ki, gecənin bu vaxtı adam uyanmaz. Dedi, qızın əmisi qızıdır, əl çəkmir. Qız zəng vurdu, başladı, yenə də özür istəyirəm, başladı mənim anamı belə rışqəndə qoymaq. Yoldaşım buna dedi ki... Gecə vaxtı. Gecə vaxtı. Ay qız, Elşən yanımda deyişidir. Ay eşitsin da, zarafat eləyirəm. Mən bir kişi olaraq, nə yoldaşıma, nə onun ətrafına, kiməsə icazə vermərəm ki, mənim anama bizim Gədəbəy dilində şəbədə deyərlər da, lağımət eləsin. Mən buna sözümü dedim, sabah da əmrisim, o bizim tapışdıran şəxsə, dedim ki, onları başa sal, deyəsən onlar düz adresdə döyülür. Sən məni tanıyırsan, belə şeylərə yol verir. Ucaq eləyən də, hə? Hə. Yad edirsən mi Eşən hər gün indi onu? Xalamın yoldaşıdır, onun da atası... Yo, indi yad edirsən mi ay səni mənə ucaq eləyəni? Onsuz keçərmi? Bu söhbətimiz getdi. Bu toy bizim evliliyimizdən bir həftə olan sonra söhbətidir. Bir ay yarım, iki ay keçdi, bizim evdə toy olmadı. Üzürlü səbəbə görə, mənim əmimin il mərasimi çıxmadığına görə. Məsləhət gördülər ki, yəni evlənmək vacibdir, amma atam, mən də dedim ki, mənim əmimin eli çıxmək toy lazımdır, yaxşı evlənək. Nənəm rəhmətli xaric dilədi ki, sən mənim ilkin əvəmsin, özümü pis hiss eləyirəm, sənin toyunu görməliyəm, sən evlənməlisən, nəysə. Bizdə bunu özləri, maması, əmisi Sənhan, Sənhanın yoldaşı, öz anası bir də əmisi oğulları mənim yezinəmdə, də xalamın yoldaşı. Öz əllərində mindirdilər maşına, göndərdilər bizə, evləndik. Üzr istəyirəm, boğazım vuruyor, çox həyəcanlı. 2-3 həftədən sonra barışıq toy olundu, onların böyük məclis düzəltdilər. Biz də bir 15-20 nəfərlə getdik bura. Sənin birinci evliliyin idi, amma? Yox, mənim ondan əvvəl bir evliliyim olub, üzr istəyirəm. Onun da bizim, üzr istəyirəm, uşağımız olmadı, 1-7-8 il. Biz mədəni şəkildə aralaşdıq. Yəni, həkim də dedi ki, sizdə alınmaz. O xanım da ailə qurub, Allah xoşbəxt eləsin, onun da uşaqları var. Onda oldu uşaqları? Başqa şəxsdən onların da uşaq oldu. Sənin də? Mənim də bu qadından uşaq oldu. Yəqin ki, qan qrubu uyğun gəlmirdi, nə idi, belə şeylər olur. Yəni, bunlar özləri də bilirdi mən boşandığımı, mənim ikinci evliliyim olduğunu. Çünki mənim xalamın əri onun atasının doğma əmisi oğludur. Bunlar hər şeyin içində bilirdilər. Yəni, deyilmişdir ki, bizdə problemlə yox. Hörmət müqabilində aralaşmışda uşaq olmur, 100 il oturası döyülük ki, gələcək üçün uşaq lazımdır. Biz bu toydan sonra da bir az keçdi, bunlar bizi qonaq çağırdılar. Səhər yeməyi, Allahımız haqqı, səhər yeməyin üstündə qaynanam oturdu stolun başında. Biraz da pis çıxmasın, belə ifadə edəcəm, üzr istəyirəm, usta oldu. Əlinin arxasından belə stolu silə-silə başladı mənlə danışmağa. İndi bəlkə də mənim biraz savadım, təhsilim olduğuna görə mən bunu belə qəbul elədim ki, oğlan, ağıllı ol, evimizə gəlibsən, bizi kim ol, səni silərəm, bax, belə toz kimi. Gedəndən sonra mən də bunu bunların evindən çıxıb gedəndən sonra mən yoldaşıma dedim ki, elədi, mən də xəbərdarlığımı götürdüm, mənim səhvim orada o oldu ki... Mən də qəbul elədim, hə? Eləmədim, yox. Sən də belə eləyərdin də, narahat olma qaynana, mən özüm bu işləmək olam. Mən də sözümü dedim, yəni mənim o qədər də sifətim xoş bir adam deyiləm, mən biraz qara qabaq adamam. O stolu siləndə sən də ona eyni reaksiyanı verərdin. İndi mən kişi reaksiyasını verdim, mən baxdım bunu... Yəni sən onları qaytarardın dala, o silir daha çörək qırıntıları. Qaytarardın ki, qaynana, gördüm, bu kişi sayılan şəxslərdən bir reaksiya çıxmadı. Eşən, bir vergi qoyaq, bizim bir canlı bağlantımız var. Baş üstü. Çox maraqlı, çox mühim məqamlardır. Hələ bu nədir ki, doğrudan da Eşənin başına gələr, amma Mirəli, Mirələm. Üstü bilərəm. Bir saniyə, mən görüm, Mirəli yeri gəlmişən. Mirəli Ümidin xalası oğlu, Allah rəhmət eləsin. Ümidin xalası oğlu, bax, elə canlı bağlantıdadır. Mirəli, eşdirsən mi məni? Bəli, bəli, salam Amir müəllim, salam, eşitirəm. Sən bu dəqiqə Lerik Tibbi Ekspertiza və Patoloji Anatomiya Birliyində sən səhv eləmirəmsə, yoxsa Lənkəran? Haradasan bu dəqiqə? Alo.
Bu dəqiqə haradasan Mirəli? Lənkəranda ekspertiya rəy verilən tibbi ekspertiza və patoloji anatomiya birliyindəsən. Aralı tut biraz görəsənə, biraz aralı tut, mən möhkəm danışaram. Mirəli, sən getdin ora, deməli Mirəli nə üçün gedib ora? Biz dünən danışdıq, dedi ki, bizə maraqlıdır bu rəy. Yəni, çünki bizə deyildi ki, rəsmi qaydada, qeyri-rəsmi qaydada, bəs ümidin ölüm səbəbi narkotik vasitədir. Bu deyilmişdi, bəli, amma bəli. Mirəli çox mühüm məqamlar əldə edib orada. Həkimlə görüşdün, mən həkimin adını sənə qoyacağım, məndə də var idi. Həkimin adı, deməli, Şərif doktor. Şərif Hüseynov. Bəli, Şərif doktor. Nə dedi Mirəli, hamı səni eşdir. Doktor nə dedi, ver o açıqlamanı. Amma mənim, ilk növbədə salam deyirəm sizi. Çox sağ olsun, Şərif müəllim çox gözəl qarşıladı məni. Və özü açıqladı ki, ölüm tiryəkdən mən rəy verməmişəm, bu ölüm tiryəkdən də ölüm. Orada boğulmaqdan da ölüm. Və biz hələ məlum oldu ki, dəfələrlə lirik müstəntiqi deyirdi ki, tiryəkdəndir. Yəni, ailəyə demişdi ki, tiryəkdəndir. Bəli. Ona görə də Şərif doktor sağ olsun dedi ki, yox, ölüm tiryəkdən deyil, mən elə bir rəy verməmişəm, elə bir şey yoxdur. Sağ olsun da, qəşən də qarşıladı məni. Və hər şeyi də izah elədi. İndi bizə nə məlumdur ki, Amir müəllim, siz də o yeri görmüşsünüz, o suda boğulmaq da mümkün olan şey deyil. Bəli. Ona Şərif doktoru da salamlayırıq. İnşallah sonuna kimi bu söhbətin üstündə durar. Biz buna əminik. Bir daha xatırladırıq. Rəy gəlmişdi bizə və Loğman Abdullayevə ki, güya ki, bu adam tiryəkdən ölüb, narkotik vasitədən ölüb. Və bu dəqiqə ekspert həkiminin Mirəliyə verdiyi açıqlamadır Lənkəranda. Bax, canlı bağlanmışıq. Sən göstər o yeri, Mirəli. Keçid kameranı arxa hissəsinə. Mən qalxım ayağa, uşaqlar, mən qalxım. Bir o cür baxaq. Keçid kameranı qoy görsünlər. Keçid. Və canlı olaraq, Mirəli, bax, bu dəqiqə. Yaxınlaş ora, qoy görsünlər ki, həqiqətən də biz, əməkdə siz daha dost buradasınız. Qocalmışam mən mənə başlatışım. Bu da Amir bəli, bu arada hal-hazırda sadəcə içəri girməyə icazə yoxdur deyəmə. Daxil olma, daxil olma, bəli. Oradadır, bir daha xatırladırıq ki, rəy odur ki, hətta indi biz Loğma müəllimə də məlumatı verin. Görək, siz onu yazılı da götürün bir daha, səslə yox, yazılı da götürək ki, ümidin ölümündə deyirdilər narkotik vasitədən və həkim özü deyir ki, mən belə bir açıqlama verməmişəm, çünki mən efirdə ad seçmişdim, demişdim, belə bir ekspertiza rəyi var və doktor özü də deyir ki, xeyr, mən bu barədə rəy verməmişəm. Və Mirəli, başqa nə dedi sənə? Başqa, çox səmimi söhbətimiz oldu. Sağ olsun və hətta boğulmaq söhbətini düşdüm. Mən sual verdim ki, dedim, doktor, yəni boğulmağı həmin sudan ekspertiyaya götürmüşsünüz və ya götürmüşsünüz. Bir də o mənim sağlam deyil, daxili və daxili orqanlarda da boğulmaqdır. Aydın Mirəli, təşəkkür. Lale ilə danışın, orada biz görüntülər götürsün. Boğulma nə boğulma, yəni ki... İndi mən sizə izah edeyim. Çıxaq Mirəlidən. Bir daha yeni qoşulanlar üçün deyək ki, ümidin ölümü bizdə artıq neçənci həftədir və əməkdaşlarımızın bir sujeti də olacaq. Çünki rəy verilmişdi ki, narkotik vasitədən ölüb. Müstəntiqdə belə bir fikir var idi. Amma ekspertiza həkimi deyib, efirdə mənim adım da çəkilir. Xeyr, mən belə bir rəy verməmişəm. Bu adam boğulmadan ölüb. İndi biraz geriyə qayıdırıq. Doğrudan da burada indi Loğman müəllim hər halda digər tərəflərini də araşdıracaq. Müstəntiq prokurorluqdan deyilib ki, onun baş nahiyyəsində daş izi var. Belə bir daşı da güya ki, götürüblər. Amma belə bir beynimə bir ideya gəlir. Ola bilər ki, bizim o şübhələndiyimiz adam da var və yaxud da kimsə. Bunlar dalaşanda orada dava düşüb, bu adamı götürüblər məcburi suda. Axı, deyir axı, suda boğulmadı. Suda sıxıblar. O daş parçasını dəyib onun alnında, başa düşdünüz, həm boğulma olub, həm boğulma olub, həm də o daş parçasının izi qalıb rəhmətliyin alnında. Bəs suya savmaq lazımdır, o kinovarda baxın, səni uzandı bilər. Bəs onu deyirik, mikrofon. O ki, axır uşağını əlbəyaxa olublar. Onu deyirik ki, bax, təsəllədim, o ateşini göstərər o görüntünü, görürsünüz, gündə bir şey çıxır araşdırmamızdan. O gecədə uşaq orada olmuyor, baxın. Bəs onu deyirəm, onlar dalaşıblar, bu fikirdir sadəcə, fikir. Götürüblər onu boğmaq niyyəti ilə, basıblar o suya, suda o adamın ki, daş da orada daş olur da, axan sudur, çirkəb suyudur.
Hələ bir ara demişdilər su içmək istəyir. Hələ belə bir fikir də var idi ki, orada su içmək, su içəndən düşər aşağıda içər. Bulaq var idi aşağıda. O görüntüləri tapın atəş bir daha təqdim edək. Onu orada suya sıxıblar. Deyim qar. O orada nəfəsi də kəsilib, daş parçası da qalıb onun alnında. Sənə bir söz deyim. Məsəl üçün, ona işləmiş Ümid çıxdı evdən. O vaxtı onda ya 11 işləmiş uşaq elə, orada tütməzlər, qorxarlar, maşın o tərəfdən gəlib, bu tərəfdə yol idi, maşın yol idi. Yəni uşağı tütüblər, aşağı aparablar, axşam onu öldürüblər, sonra səhərə yaxın gətiriblər, səhərə yaxın uşağı orada gətiriblər. Ola bilər orada görüş keçirib, orada bu hadisə burada baş verib, ola bilsin ki ona zəng ediblər ki, gözdə gəlirik. Səninlə söhbəti, axı arvadı ilə də mübahisəs vardı. O adam da məntiqin belə düşünür. O adam da oturub orada elə seriala baxıb, vaxt aparıb. Çünki ora bunların sahələridir, orada təmizlik işləri görürsünüz. Otlaq deyirsiniz, indi nə deyirsiniz. Bax, bu sahə evlərdir, bax, o təpənin başından o tərəfədə evlərdir. Yəni, bu adam necə oldu ki, birdən belə gəldi bu kanalizasiya suyunun yanına. Deməli, bu adam orada oturub, heç kim görməsin deyə, onlar da görüşə gəlib. İndi mübahisədə söhbət edib, bunlar da onu öldürüb. Yəni, burada mən yenə də əminim. Unvani zörab deyi, mən sənə deyim. Unvani ədresi zörab deyi. İndi onlara danışacaq, tələsmə. Yenə də deyir, bu ananın şübhələnməyə haqqı var. Şübhələndiyi şəxs bu adamın ananı məhkəməyə verir. Görün, görün. Bütün kənd, bax, orada görürsünüz o görüntüləri. Kənd nə boyda yerdir, bir balaca bir yerdir. Hamı orada yığışıb Ümidin gözəl insan olduğuna, mehriban olduğuna ailəsində söz-söhbət var idi. Ayrılmışdı, ortada bir o el arasında Borzakon deyirlər. Belə bir ad da çəkilir, yeri gəlmişdir ki, onunla Ümidin danışığı olub. Həmin adam Rusiyadandır. İndi bizə bir nəfər zəng edib onun yaxınlarından ki, Rusiyadan o neyə bilər bura? Amma vallahi billahi Rusiyadan məni də nəsə eləmək olar. Niyə eləmək olmur ki, bir zənglə hər şeyi edirlər və sağ olsun Daxili İşlər Nazirliyinin əməkdaşları da ki, bu barədə operativdirlər. Gördünüz ötən gün Bakıda terror törətmək istəyən Əfqanistan vətəndaşı necə hadisə vaxtı həbs edildi. Biz davam edəyək. Yəni, deməyimiz odur ki, mütləq qaydada bu nəzarət var, bu nəzarət var. İndi bu Ümidin ölümü ilə bağlı yenə də danışacaq. Amma Elmir bəy, doktor, rahat əyləşin. Yəni, təsəvvür edin, bir psixoloji yanaşma edirik. Bax, o görüntülər davam eləsin, göstərəcəyik. Təsəvvür edin ki, kanalizasiya suyu axır. Aşağıda içməli su yeri var. Hətta birinci rəy bıraxdılar ki, su içmək istəyərkən boğulub ölüb. Yəni, bu o qədər gülünc bir iddiadır ki, hətta mən əminəm ki, ağır bir içkili bir insan belə su içərkən gölməçədə boğulmağı bu mümkünsüz bir məsələdir. Yəni, nə danışırsınız? Və bir də bir insanın hər hansı bir zərərli vərdişinin olub-olmaması, bu gizli məsələ deyil, onu hamı bilərdi. O, ora yığışan o kənd cəmahatı əbəs yerə yığılmayıbdır. Onlar bilsəydilər, əgər Ümidin belə bir zərərli vərdişi olsaydı, mən hesab edirəm, onlar bilərdilər və onlar ora bugünkü gün Ümidin adını çəkib onun müdafiəsinə gəlməzdilər. Ona görə də mənim üçün böyük bir sualdır ki, kim məqsəd yönlü şəkildə izi itirmək istəyir? Kim məqsəd yönlü şəkildə? Bəli, bəli. Kim məqsəd yönlü şəkildə bu hadisəni məhz belə təqdim eləmişdir? Əgər ekspert belə bir rəy verməyibdirsə, onda... Elmir bəy, əldə bilirsiniz nə var əlimizdə? Elə bunun üstünə düşmüşük. Bu ananın adlarını çəkdiyi iki nəfərdən biri əsas, Ümidin öldüyü günü tibbatçı evə çağırır, qarın nahiyyəsində bir tikiş işləri aparır. Ana da deyir ki, bütün kənd axtarırdı bir bu adamdan başqa. İki nəfər daha doğrusu, indi birinin əsas çəkirəm. Və deyir ki, gəl bura, çağır zəng edir, bizə hədə qorxur, təhqirlər, əməkdaşlarımıza təhqirlər, kim ona vəkilə təhqirlər, yo, götürüb məhkəməyə verib. Yəni, bu adam, Allah açıq olan adam lap belə televiziyaya yox, belə milyonların da qabağında belə fərdi olaraq çıxar da. Deyər ki, qardaş, neçə dəfə olub burada, neçə dəfə şahidi olmuşsunuz bu 7 il ərzində, 8 il ərzində. Amma bu, baba, görə ki, bu formada, atası yazıq göstərir, bir baxın. Baba, açın səsi, yeni qoşulanlar bilsin. Zəncə, buradan bu adam hələ gelirdi ki? Müstəntiqdən soruşurum. Mən müstəntiqdən dəfələrlə suallar vermişəm, əminin yanında. Əmin sağ olsun, qabağa verdim mən. Müstəntiqdən dəfələrlə suallar. Müstəntiq mənə bir ağızda bir gördüm, mən bəzi şeyləri bilirəm. Dedi, sən çıx söylə. Mən qəbul eləmadı, dedi, sən çıx söylə. Müstəntiq nə deyir, deyir, triyək içib halsız olub. Narkotik var. Dedim, halsız olub, kanalizasiya suyun şeyləri o.
Bu narkotik vasitelerin təsiri altındadır. Belediye. Burası niye gelip içsin ki? Oradan içe bilirsin. Yani bu əziyyətli, bu yolu gelip keçmeye bak. Burada hiç buranı da keçmiyor. Burası ne bir Bak burada tutar. Yaşı burada yani buradan yol yoktu da. Gelin bu tarafa gitmeye olur. Buna gelip bakıblar eraziye. Buradan yol yok. Ölen günü. Ölen günü. Ölen günü. Kim tapıp onu buradan? Kim siz tapdınız? Danışında necə tapdınız? Siz belə bir, bak burada güya ki bu adam. Sizim, biz çok güzel bilirik ki, narkotik vasitelerin təsiri altında olan, içkinin təsiri altında olan insanlar necə davranır? Allaha şükür, en ağır narkomanlarla işleyirik ve bu danışılan nağıl, bu iddia sadece gülüş ve absurddur. Ne danışırsınız? Hele şey olmağı mümkün değil ki, insan narkotik vasitənin veyahut da içkinin təsiri altında bu şəkildə getdi, üzü qoyulu yıxıldı və suda boğuldu. Bu Məlik Məhəmməd nağılıdır, bu bir. İkincisi, Allah işin zavan deyilsin, bu məsələ işıqlanır. Bu deməkdir ki, kim gedir Moskvada oğurluqla, doğruqla 3-5 manat pul oğuruyorsa, demək nə istəsə eləyə mi bilər? Xeyr, mən bir şey deyim sizə. Baxın, deyir, qara məni basınca, mən qaranı basım. Bu qadını, oğlu ölmüş bir insanı bu boyda iddialar, ittihamlar görürük sosial layihələrdə. Kim bu iddiaya və ittihama görə kimsə məhkəməyə veribdir ki? Mən bir dəfə bu hadisəyə rast gəlmişdim. Demək, Xoşqədəm xanımın verilişində Bərdədə olmuş hadisəydə hamı da bilirdi ki, o adam onu öldürübdür. Əllərində fakt yox idi. Bütün Bərdə sakinləri mənə yazırdı, gəlirdi ki, biz şahidik ki, o adam onu öldürübdür. Və bir dənə orada həmin o qatil ananı məhkəməyə vermişdi. Bu da ikinci hadisədir ki, ananı məhkəməyə verirlər. Bəlkə də həbs olundu, 7 ay idi adam azadlıqdaydı və o hədə qorxu gəlirdi. Üstəgəl, indi bunu qoyaq keçək, bir molla söhbəti vardı bizim efimizdə, molla ilə, daha doğrusu axundla meyit, cənazə bədənin yuana nə deyirlər? Cənazə yuan. Yox, da indi onu demirik də. Əslində, o da olar. O da olar əslində, bəli, o sözdür. Orada, yəni, o adamların mübahisəsi oldu burada. Axud məni məhkəməyə vermişdi. Elə bil, mən bunu zorla çağırıb gətirmişdim bura. Yəni, belə qəribə hallar olur. Ümumiyyətlə, söz açıldı deyə deyirəm. Bəli, bəli. Dəfələr nə olub ki, bələdiyyə sədirləri mənə zəng edib səni məhkəməyə verəcəm. Deyirəm, niyə? Sən bizim ərazidən material göstərmişsən, bizə deməmsən. Deyirəm, sənə şər mi atmışam? Şər atmışam, sən deyirəm ki, şər atmışam. Gördüyüm materialı təqdim eləmişəm, bəli də, biraz da sərt vermişəm. Şər, deməli, bunlar nə istəyir bu bələdiyyə sədirləri? Və çox təəssüf ki, bəzən tamaşaçılarımız da belə aparıcılarda güvənirlər. Bu bələdiyyə sədirlərdir, icra nümayəndələrdir və yaxud da digərlərdir. İstəyirlər ki, bu jurnalist bunun qapısını döysün və bununla yaxşı görüşsün. Başa düşürsünüzmü? Yaxşı görüşsün, sıx əməkdaşlıq olsun. Amma mən qəti şəkildə bir bələdiyyə sədri, bir icra nümayəndəsi heç vaxt sən gedib deyə bilməz ki, amil gəlmişdir. Hətta biz bəzən qarşı tərəf, ümumiyyətlə, bunu da deyim, hələ bilməyənlər də var, görürəm televiziyada işləyirlər, deyirlər ki, yox, bu mütləqdir. Qarşı tərəfin mövqeyi alınmalıdır deyilən bir şey yoxdur. Yəni, bu termin deyilən bir şey yoxdur. Hörmət xatirinə eləyirsən bunu. Ola bilər ki, məsələn, iki nəfərin mübahisəsində bəli, almalısın. Amma mən hansısa bir rayonda bir problemi görürəm ki, tullantılar doludur, yığışdırılmır, günlərlə qalır orada. Onu çəkirəmsə, mütləq qarşı tərəfi mövqeyi alınmalıdır, deyilən bir şey yoxdur və mən də almıram. Bu iki insanın mübahisəsi deyil ki, bəli. Meteorit düşübdü yerə. Bəli, bunu siz... Amma onlar məhkəmə deyirsə, mənə iki dəfə, bəlkə də çox olub, indi xatırladıqlarım odur ki, sizi məhkəmə, MTK ağacları kəsmişdi, rəhbəri yığmışdı məni, şəxsən səni verirəm məhkəməyə, dedim, get ver. Kəsilmiş ağaclar var ortada. Heç nə eləyə bilmədi. Vermişdi Loğman Abdullayev bu işlə məşğul oldu və həmin adamı da 30-durduq. Amil müəllim, bilirsiniz niyə? Çünki, bax, o MTK işlədənlər, bəzi o MTK sahibləri özlərini kənd xuda hesab eləyirlər. Kənddə 3 dənə camışını satıb gəlib, oğurluq, doğurluq, yalan, gerçək, burada bina tikirlər, tikməmiş, ona satırlar, buna satırlar, cəmaatı təliyə salır. Hələ haqsız yerə də kommunal adıyla hər ay bizi soyurlar. O, hamımıza tamamilə pulsuz, məxsus olan qarajları pulla cəmaata kələk gəlib satırlar. Özlərində kənd xuda hesab eləyirlər, ona görə də belə danışırlar. Və adama deyərlər, soğan yeməmsən, için niyə göynüyür? Bax, bu, indi bir məsələni deyim sizə. Bir insan evə tibb bacısı çağırır, öz tikişini də, yarasını tikməyə,
Əslində, mütləq şəkildə, bax, o tibb bacısının böyük bir qüsurudur ki, o mütləq polisə xəbər verməli idi əslində. Qohum olanda vermirlər. Bəli. Qohum olanda vermirlər. Aydındır, aydındır. Biz davam edək bu bir tərəfdən. Yenə də Elmir bəyə təşəkkür edirəm. Elə söhbət açdıq və bu barədə danışdıq ki, yəni məhkəməyə vermək bu ana olsun və yaxud da hansısa kütləvi informasiya vasitəsinin əməkdaşı olsun. Tamam, bir daha qayıdıram söhbətə. Elmir bəy Neyraq olsun, Zahir doktorun arasında mübahisə olar. Deyərəm ki, Elmir bəyə çəkdiyim kimi Zahir bəyə də çəkməliyəm. Bu, mütləqdir. Ancaq siz bir faktı işıqlandırırsınız. Kütləvi informasiya vasitəsi sizin işiniz, sizin məhz gördüyünüz işin məsuliyyəti odur ki, olan problemi işıqlandırırsınız. Orada yüzlərlə qurumun aidiyyatı ola bilər. Siz qapı-qapı, hətta başqa bir planetdən gəlib nəsə düşə bilər bir ümidçəri. Siz getməlisiniz, ya planetləri çəkməlisiniz. Əsas da bu bizə düşər. Amir müəllim, özür istəyirəm. Və yarış ağır yeri gəlmişkən yasamalar. Amir müəllim, özür istəyirəm. O gün İslam sizə dedi, epilepsiya xəstəyəm, sudurqəyəm. Elə adam maşını sürə bilər? Yox. İki dənə maşını var altında. Bir tanış adam var, deməli, yol patrol xidmətinin əməkdaşı saxlayıb onun. Və bildirib ki, niyə kəmərdən istifadə eləməmişsiniz? Bu da deyib, 60 yaşım var, ürəyim xəstədir, taxa bilmirəm, ürəyim xəstədir, o qədər deyib. Yol patrol xidmətinin əməkdaşı aparıb həkimə. Götürüb aparıb həkimə ki, yəni olmaz sənə, qoy bir yoxlanışdan. Yolda yalvarıb ki, qurban olun, başını dedim, day taxacam, yaz cərməmi. Deyə, dürəşməmişsən ki, ürəyim xəstədir, indi gəl mən sənə aparıram. Bab elə, danışacı, davam edəcək bir görüntümüz də olacaq, canlı bağlantı. Bu gün mütləq qaydada bu məsələlər açılsın və Loğman Abdullayevi da birazdan qoşaq ki, qoy bir məlumatdan artıq xəbəri var yeri gəlmişkən. İndi Elşənlə qayıdırıq, səbirli olun. Elşənlə qayıdırıq. Elşən, qaldıq harada? Biz qaldıq ki, qaynana stolun süsüləsilə deyib ki, yaxşı mənada deyim də, ağıllı ol, bala. Mən də ağıllı ola bilmədim, çünki onlarla mənim təbiətim eyni döyüldü. Yeni qoşulanlar üçün deyim ki, Elşən birbaşa bura gəlib, yoldaşı ilə bağlı, onun qarşı tərəfi başqa bir verilişdə olub. Bəlkə də Elmir bəy də həmin verilişdə olur. Ay yoldaş, sizin qaynananızla təbiətiniz niyə uyğun gəlməlidir ki, mən başa düşə bilmirəm? Çox gözəl sualdır, məllim. Üzr istəyirəm, mən evlənmişəmsə, mənim yoldaşımla sözüm düz gəlib, biz bir-birimizi başa düşməliyik. Mən də baxıram ki, o evdə kişi sözü yox, qadın sözü keçir. Nasıl evdə? Mənim qaynatam evində. Əşi, sizin nə işinizə qalıb xalqın evində kimin sözü keçir? Siz öz evinizdən danışın. Məllim, onların evində necədirsə, bizim evədə... Siz öz evinizdən danışın. Bizim evədə hava elə gəlir də. Məsəl üçün, bilirsiniz, bu mövzu o qədər çətin mövzudur mənim üçün. Azsa bir yoldaşına problemim olardı, bir tanımadığım şəxsinin onun haqqında danışardım, çox sərbəst danışardım, belə də sıxılmazdım. Mənim danışmamağım da, mənim o böhtanlarıma razılaşmağım deməkdir. Amma danışdıqsa da, yenə üzr istəyirəm, iki uşağımın anasaqda danışmaq mənə üçün olduqca çətindir. Yəni, bu stol söhbəti, qaynana söhbətini dedim, yəni mövzuya giriş üçün dedim. Yəni, bu qədər... Siz o, bir az çox cılız məişə söhbəti deyik. Mətbəx söhbətlərinə getirmək mənim üçün də düzgündür. İndi yəni, mən əsas məqsədə keçmək onu deyirəm. Sonra nə oldu, Eşən? Yavaş-yavaş gəl, indi o məsələyə. Sonra yəni ki, müəyyən müddətlərdə bizim iki uşaq olandan sonra bunlar məni daha çox sıxmağa başladı. Mən evdə bir ev ailə başçısı kimi sözümü deyib, tələbimi eləyəndə qaynənəm həmişə mənə deyirdi, bilmirəm, at çəkmək olar yoxsa yox. Zaurun verilişinə çıxacam, xoşqədəmin verilişinə çıxacam. Da artıq məni şantaj eləyirdilər. Zaurun yanına çıxacam, xoşqədəmə çıxacam. Ə kişi, niyə? Siz neyiniyirdiniz ki, o elə deyirdi? Durduq yerdən demirlər, ha? İndi niyə deyir? Deyirəm, sizin çox mühüm məqam var. Elşən, bir təşəkkürlər verdim ondan sonra, amma çox mühüm məqam var. Artıq başladılar yazmağa mənə, şəxsən Instagrama. Davam edək. 510-33-99 və tamaşaçılarımız yenə də soruşurlar ki, canlıdırmı? Yazılıb canlı sözü və biz davam edirik. Çox qəribədir. Yəni, doğrudan da canlıyıq. Canlı olmayanda təkrar yazılır. Yəni, ona görə ümumi anons da birazdan təqdim edərik bir daha. İstənilən mövzuda təbii ki, görüşünüzə gəlirik. Bir qəhrəmanımız var. Bizdə də olmuşdu əslində, deyəcək 5-ci günü ya da 1-ci günü olacaq. Çox anonsunu təqdim eləməyim. Amma doktorumuzla, Tağı müəllimin, bir daha salamlayırıq hamını, mübahisəsi də çox təəssüf deyək, yoxsa yaxşı deyək, sosial şəbəkədə böyük səs-küyə səbəb oldu doktorumuzun. Doktorumuz deyir ki, mən xanımıma kömək eləyirəm,
sevə-sevə də edirən yemək pişirməyinləri tağım əlim deyil, naxaq edirsən. Bu düzgün hərəkət deyil. Deyirəm, ən salamatı mənimkidir. O qədər qabiliyyətsiz adamam ki, mən başı 10 kilometr yaxına bıraxmırlar ki, lazım deyirsən. Bacarsaydın edərdin mi? Amma can atır. Bacarsaydın kömək edərsən mi? Yemək pişirməyinə, nə bilim, qab yumağına. Valla... Sən yemək pişirməmsən. Hələ pişirməmsən, maşallahsan. Gör, pişirsən... Bəlkə düzgün başa çıxmış, söhbət yemək pişirməkdən gedmir. Söhbət gedir, xanıma diqqətdən söhbət gedir. Yemək pişirmə, heç deyiləmə, diqqətdən söhbət gedir. Amin müəllim. Söhbət ondan gedir, yemək pişirməyə qoyaq qırağa. Pişirmə yemək, heç deyiləmə, yanında oturursan, bir dən bir kəlmə şirin söhbət edirsən, onu ucaldırsan, öz gözün qabağında, bir də hamının gözün qabağında. Amin müəllim. Demək, mən ömrümdə bir dəfə, mən çox dəhşət qarınqulu bir insanım, çox yeyirəm də, həmçində şirniyyatı çox yeyirəm. Bir dəfə bu krem deyirlər, torta vurulan krem hazırlayırdım, evdə heç kim yox idi, dedim, orada nə var ki, yağla qatılaşdırılmış süddür də, mikserlə qarışdırırsan, 100 dəfə elədilər. Görsən, deyir resepti deyərəm. Bu insanda... Mən dedim ki, bunu götürüm, bu yağı qatılaşdırmış südə mikserlə qatım və nəticə nə oldu? Bütün ev oldu qatılaşdırılmış süd, krem. Çünki o mikseri çıxardanda onun düyməsini buraxmaq lazım imiş. Mən də o mikseri çıxardanda düyməni unudurdum. Mütləq qaydada, dostlar, mütləq qaydada ondan sonra... təbii ki, deyirlər. Kömək edin, yəni zahat ondan sonra təsəvvür edin, mən evdə olanda tək, hətta mətbəxin qapısını açarlayırlar, açarı da gizlədirlər ki, mən mətbəxə girməyəm. Görürsən, yəni hər cür kişilər var da. Hər cür kömək edirsiniz mi evdə xanıma yemək pişirməkdə? Lazım olan vaxtda əlbəttə, kömək eləmək lazımdır. Amma hər şeydə paltar yumaq. Hər şeydə yox. Söhbət odur ki, söhbət... Yox, maşına atırsan paltarı, yaxşıdır. Bax, çox şükür Allah ki, evdə kömək eləməyə ehtiyac yoxdur. Niyə? Çünki hər şey özləri bilir. Və doktor deyə kömək eləyirəm. Yox, doktorun sözü o deyil. O kömək eləmək hamısı mükəmməl şəkildə bazarırlar. Şükür olsun Allaha da, indi cəmiyyət adamıyır. Geyimimizdən, saçımızdan, başımızdan, indi məndə yoxdur zəkildə. Nə olmayan şeydən? Amma, yəni, misal olaraq demək istəyirəm ki, yəni, məlumdur. Sadəcə olaraq ona diqqət görsətmək, qayğı görsətmək, yanında olmaq ona lazımdır. Çox sağ olun. Ya diqqət, bağışlayın, əgər bir xanıma diqqət eləməsən, baxın, maşını sevməsən, maşına diqqət göstətməsən, maşın sənin olmayacaq. İş yoldaşıma diqqət eləməsən, sənə xəyanət eləyəcək. Bazarda tərəziyə diqqət eləməsən, sənə xəyanət eləyəcək. Hər bir insana istənilən bir sənin olan bir şey diqqət eləməsən, o sənin olmayacaq vaxt başında. Ona görə də evdə də, xanıma da, uşağa da burada iki nəfər oturub əfsanə danışır. Burada iki nəfər oturub əfsanə danışır. Ev heyvanı, it olsun, pişi olsun. Ona baxmasan, yeməyini verməsən, sığıvamasan, neyinəyəcək, çişləyəcək sənə? Əgər siz sözü qutardırsa, mən dənə əlavəm eləyim də icazə versin. Biz sözümüzü həmçə demişik, deyəcək də. Sağ ol, doktor. İndi, helə iş nə var ki evdə? Bizim ağzımıza heç bas, heç kəs yuma bilməz. Bəli, bəli. İndi evdə valla... Bizim sözümüz xalq deyil, millət deyil. Doktoru qadaq söylə zəhmət olmasa, doktoru gəlin, müafisə xidməti zəhmət olmasa. Qabı qabiyyan maşını yiyor, paltarı-paltarıyan maşını yiyor. Nəyə lazımdır var? Onlar var, niyə lazımdır? Yox, yəni demək istədiyim odur ki, indi zatən evdə bir böyük bir davalıq bir iş yoxdur onsuz da. Nə çətin iş olur ki? Dəstəri bura verir. Axsaqqal, qoy deyim də məsələniz olur. Bizim hörmətli doktorumuz dedi ki, mən hər gün yemək pişirəm evdən. Kömək eləyirəm, dedi, harvada. Yox, söhbət edirəm. O zamanı var ki, hər gün evdə yemək pişirsin. Siz nəfər fırladırsınız, diqqəti onu. Nəyi? Yemək pişirmək, diqqət demək dövür. Yemək pişirməkdə dəstək oluram. Yox, yox, bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Mənim üçün, misal üçün, kişi etalonu deyəndə mən Şeyx Şamili başa düşürəm. Şeyx Şamil evdə yemək pişirib. Şeyx Şamil, bəli, bir buzunu kəsib qoyulam. Bir dəqiqə. Bir dəqiqə.
Mikrofona deyə heç olmasa eşitdim. Bir eşən ver görüm nədir coş deyəndə. Mən üzr istəyirəm. Bəs onda bu kişilər var restoranlarda yemək bişir. Onda üzr istəyirəm. Ay onun peşəsi. Sən onda sual düz qoyma. Ya evdə bişir. Onu qaytar onu, qaytar onu, qaytar onu. Qaytar onu. Niyə olmaz? Mənim yoldaşım çaxsın. Mən biz başqa şeydən danışıram. Keçə kababı da çəkir. Mənim yoldaşım yemək bişirir, mən bişirmirəm. Bir də bişir. İndi özü. Ha yoldaşım deyib ki, sənə versə sən batıb. Günə qoyacaqsan ona görə özü bişirib də. 5-6. Oca 1 ilə yaxındır mənim yoldaşım nə yığı kəsirib yemək bişirib. Amma bundan qabaq həqiqətən də adamın Allahı var. Bir dəqiqə. Siz yox. Mən başa düşə bilmirəm. Qadın olmalıdır bozbaş. Yox, bir dəqiqə, bir dəqiqə. Xeyr, xeyr. Səhv bax deyirəm sizə. İstəyirsiniz, necə deyirlər, burada 15 nəfər yox, 20 nəfər mənə qarşı olsun. Mən sözümdən dönən deyiləm. Psixologiyada da belə bir şey var. 30 sm dırnağı olan, saçı qaynaq olan, başdan ayağa o püf-püfün içində olan bir xanım həm bozbaş bişirib saçından soğan iyi gələ bilməz, həm uşaqların belə deyək də qayğısını, həm ərinin naskısını yumaz. Bir sözlə bu ikisi bir araya sığan şeydir. Eləcə də kişilər. Həm həyatım zəhmət olmasa işığı yandır və yaxud həyatım zəhmət olmasa işığı söndür deyən kişilər, hər gün evdə yemək bişirib paltar yuyan kişilər, arvadın qabağında belə eləyən kişilər ömür boyu, ömür boyu həmin o gördüyümüz o Joski kişilərdən ola bilməz ki, arvadı həm qoruyuram, həm bunu eləyirəm, üzr istəyirəm. Tağım əlim, baxın, bir dəqiqə, bir dəqiqə, xahiş edirəm. Biz arvadı... Maç oynan, layiq bir yerə sığan deyil. İki dənə, ya melanxolik olmasan, əzizim, ya xalerik olmasan, ikisindən biridir. Həm melanxolik, həm xalerik, həm beləyəm, elə şey yoxdur. Oturub orada psixolog, maşallah, dağ kimi, bu dəqiqə qırdalayacaq sizə ki, nədir? Hörmətli psixolog, mən dünəndən deyirəm ki, sıra gündən deyirəm ki, iki nəfərdən biri, psixoloji elmi onu deyir də, biri mütləq dominant olmalıdır ki, iş yürüsün, düzdür, əzizim. Mən sola döndərirəm sükanı, bu sağa döndərir. Mən başa düşə bilmirəm. Deyir, yox, hamı ağıllı olmalıdır. Güya hamı ağıllı olmaq məcburiyyətindədir. Dominantlıqda, ailədə dominantlıqda qarşılıqlı anlaşmayla idarə eləməlidir. Cəmiyyəti, verilişi, idarəni elə şey yoxdur. Qaydalar onun üçündür ki, rəhbər olur, lider olur, buna qulaq asanlar olur, hər ən öz vəzifəsi olur. Məgər müəssisənin rəhbəri başqalarını qul kimi işlədmir ki, sadəcə hərəsinin öz vəzifəsi var, onu yerinə yetirir. Müəssisənin rəhbəri onların quldarı demək deyil. Yəni siz bilirsiniz, məhz sırf ona görə də, misal üçün, bəzi kişilərimiz, bəzi qadınlarımız bizim dediklərimiz o yana yönəldir ki, qadın quldur, mən başa düşəmirəm, indi bu kişi buranın işçisidir, mən quldur bu, xeyr. Öz vəzifəsini yerinə yetirir, ona görə əmək haqqı alır. Qadın da öz vəzifəsini yerinə yetirir, ona görə nəvaziş alır kişidən, ona görə qorunmaq alır kişidən, ona görə paltar alır, yemək alır, tarif yetirir. Burada nə var ki? Ay, onu yozurlar, yox, diqqət. Biz ki, arvadımız evə girən kimi təpikləyirik, qardaş, siz nə danışırsınız? Elə şey var. Yaxşı kişi arvadını döymür. Yox, siz evə gec gəlirsiniz, saat 2-də vaxt olmur, gecə saat 2-də. Yox, 3-də gəlirəm, siz niyə ki, harada mən güdürsünüz 2-də gəlirəm? Dedi ki, kişi evdən 2-dən tez gəlməm. Xeyr, mən 2 deməmişəm. Mən demişəm ki, kişi işdən çıxan kimi qaça-qaça gəlib arvadın böyründə oturursa, başlayır yavaş-yavaş arvadın xəsiyyətlərini götürməyə. Domino niyə kişi? Bu avaratçılıqdır. Ay, qardaş, mən avaratçılıqdan nifrət edirəm. Təbi deyir, gedib sülənməli. Xaçmazda bir kafe açıblar, Xaçmazda. Salamlayıram, inşallah getsəm bir gün oradan süjet verəcəm. Çox maraqlı bir kafedir. Kafeyə bir kişi də bıraxmırlar. Xanımlar gəlir, damnosunda oynamaq istəyən oynaya bilər, nərdində oynamaq istəyən, qeybət eləmək istəyən. Yəni, bir kişi belə bıraxıla bilməz ora. Bakıda da var, geçdim şeyə. Ümumiyyətlə, ümumiyyətlə, xanımların da özlərinin öz vəzifələri var. Xanımlar, bəli, vəzifə olaraq, ümumiyyətlə, istər şəriyyət baxanda, istər sair məsələlərə baxanda, onların boynunun borcu deyil ki, mütləq səhər axşam evdə olmalıdır, bütün hər bir şey nizamla etməlidir, kişi gəldi, yeməyə hazır olmalıdır, əyinbaşı hazır olmalıdır. Bu, onun, belə deyək də, bir mənalı olaraq heç kimi onun boynunu qoymayıb. Sadəcə olaraq, o da bir ailə başçısı kimi, xanım tərəfdən ailə başçısı kimi, bəli, öz nəzarəti ilə, öz nizamı ilə evinin içinin, çölünün, təmizliyinin, əyinbaş, geyim, yemək içməyini hamısı nizam altında sağlayır. Aydın da, acı. Birdən arvad eləmək istəməsə nə olacaq? Tağım əllim, mən sizə qulaq asım da, salamlayıram da, biraz gedişmişsiniz özlə, salamlayıram sizə. Deməli, məsələ nədir? Məsələ budur ki, bəli, söhbət bundan gedir ki,
Xanıma diqqət etməlisən, xanımın yanında vaxtı vaxtında olub onu diqqət etməlisən, istər evində, gəzməyində də, uşaqların tərbiyəsində də, hər bir mövzuda xanımı orada tək buraxa bilməzsən. Bir dəqiqə, bir dəqiqə, deyir ki, xanımın borcu, boynunun borcu deyil də, gəldim ki, zapisdədir, sonra sözündən danmasın. Yəni, yeməyə bişirmək, evi yığışdırmaq, uşağa baxmaq qadının boynunun borcu deyil. Onda kişinin pul qazanmaq da, necə deyərlər, qorumaq da kişinin boynunun borcu deyil. Bəs onda bunlar ət parçası deyib, mən başa düşmürəm. Bunlar kimə lazımdır? Kişinin xarakteri, kişinin vəzifəsi ayrıdır, xanımın vəzifəsi ayrıdır. Xanımın vəzifəsi nədir? Sual verim, cavab verir. Vəkil adamsan, hüquqşünas adamsan. Ay, mən dinlə danışıram, bizdə vəzifə yoxdur. Bizdə hamı eynidir. Qardaş, dünənə qədər həm molla olurdun, həm hüquqşünas olurdun, həm psixolog olurdun. İndi nə oldu? İslam şəriət qaydası deyir ki, xanım onun boynunu borcu deyil onlara eləmək. Xeyr, elə şey yoxdur. Bir dənə süd verməyə görə deyir ki, məcbur qadını elə bilməzlər süd verməyə görə. Başqa şey də qadının boynunun borcudur. Quranda aya var, evlərinizdə qərar tutun. O nə deməkdir? Deyir, süsülənin çöllərdə qəlyan çəkir klublarda. Evlərinizdə qərar tutun, mənasını sən nədir? TikTokda paylaşın, Instagramda paylaşın. Sən gəl, tamam əlim, sən gəl o tərəfə fırlatma. Mənim sözümü o tərəfə fırlatma. Qardaş, deyir ki, İslam demir, tatovur, İslam demir, neyini, söhbət onlar. İslam mədəni, İslamın sözü budur ki, ailə mədəniyyətindən danışırıq biz. Bir tatovdan danışmayın. Hökümdən danış, hökümdən. Yo, fırlatma, biz ailə mədəniyyətindən danışırıq. Ailə əxlaqından danışırıq. Ailə əxlaqında tatov da yoxdur. O sən dediyin filan-filanlar da yoxdur. Azadlıqdır. Elmir Əşbərin yanına bir xanımla bəy gəlib deyib ki, xanım, bəy mənim bütün işlərimə qarışır. Elmir bəy, necə ailələr olur? Onda nə məsləhətlər verirsiniz? Ümumiyyətlə, mən belə bir şey deyim ki, bir insan ola bilər ki, sultan olsun. İndi də var da sultanlar, krallar var, Avropada da, şərq ölkələrində də. Amma onun sabahsı gün xeyirə olsun da, bir pisliyə olmasın, bir cərrahi əməliyyatı keçirdəndə o cərrah masasının üzərində tamamilə həmin o həkimə tabidir. Baxmır ki, o həkimin sultanı daha həyatda. Amma o cərrah masasında o cərrahiyyə kabinetinin bir sultanı var, o da o cərrah həkimdir. Ona görə də məişət məsələlərində sultanşa, belə deyək, xanımdır da məişət. Məişət məsələlərini idarə eləyən, kontrol eləyən, şəxsən bilmirəm, indi bu ola bilsin, sırf mənim tərbiyəmdən mirəli gəlir. Amma ümumiyyətlə, kişinin məişət mövzularında işi olmamalıdır, yeri olmamalıdır. O, ora girəndə, onda olur ki, o bayaq söhbət düşürür, qaynanan mənə belə dedi. Energetika dəyişir, düzdür, qadın energetikası. Vay o günə ki, kişinin baldızı ilə, qaynanası ilə nə mübahisəsi ola bilər, bu ayıbdır. Böyük ayıbdır. Ya qaynatağın öz gəlini ilə nə mübahisəsi ola bilər? Bu, böyük ayıbdır. Məsələn, ora çatırsa... Mübahisə olmamalıdır. Bəli, bəli. Mübahisə olmamalıdır. Problemlər insanlarda... Mübahisəsiz cəmiyyət var. Bilsən nəyə görə problemlər? Biz robotuq beləm. Razbor, qava hamısı nəyə görə olur? İnsanlar bir-biri ilə danışmağa bacarmırlar. Söhbət eləmək lazımdır. Bir-biri ilə istəyir ər ağvad olsun, valideyn uşaqla. Bacı qardaş, söhbət eləmirlər, ancaq problem yaradı var, qırındabı olsun. Bəli, bir-birindən söhbət eləmək lazımdır. Söhbət eləsən, bilsən ki, o da qadındır. Gəlsən ki, kim on kimi gəldim, hamısı da eləməlidir. Söhbət, on da bir insandır. Problemi var, dərdi var, səri var. Bacarmaq lazımdır ki, qulaq arasmağa. Biz demirik, problemlə maraqlanma. Problemləri həll eləmək kişinin borcudur. Ay qardaş, mənim borcum problem həll eləməkdir. Çöldə də, evdə də. Amma xanımın borcu isə qulluq göstərməlidir. Fardır. Biz problem həll eləyəni, xanımlar qulluq eləyəndir. Qulluq, qulluq etmək başqadır, qulluqçuluq eləmək tamamilə başqadır. Siz yozursunuz, bir dəqə, xaç eləyəm. Mənim, əzizlərim, Allahdan iki arzum var ki, Allah Taala bütün bəy əfəndilərə... Yoldaşı xəstələnib, Allah uzaylısın, xəstələnib, pasteldə uzanıb qripdir. Kim kömək eləməlidir? Mən. Mən, niyə eləməyim ki? Qardaş, sən də... Bir dəqiq gözlə. Bir stəkən çay gətirirsən. Ay kişi, bir dəqiq. Mən xəstələnəndə, arvad mənə təpi vurub deyəməz ki, get söldə işdə, çünki sənin boynun borcu. Onu eləmir. Mən də o xəstələndə ona deməliyəm ki, yaxşı başa düşdüm. Əzizlərim, mənim... Xəstələnməkdən danışmırıq, biz. Mənim ki, xəstələnməsində, bütün gün orada, gecə-gündüz işləsin, kuxunyada,
O reklam da bak, oturursam ergelen gibi tez yığıştın. Valla ben real şeyden danışıram. Bunlar... Bəs biz geri real mı danışırız? Valla sizde efsanelerdi. Bak, bilirim efsane. Efsane bir, efsane iki. Siz keçtiniz 18. 17. əsrə. Valla 17. 18. əsrdə olan kişiler indi var ay kardeş. Ay canım. Aa, o vaxt, var o vaxt. Elnir Bey var indi. Yoxdur. Yediğimiz ət də. Niye deyim bizim Əhməd müəllim? Köyünə kişilerdendir. Kardeş bütün dahiler, mütəfəkkirlerin heykəlləri dağıtardı. Nə qədər heykəllər var, hamısı elə o dövrün heykəllərdir. İndi bu dəqiqə heykəl qoyurlar, bir iki adama qoyurlar. Tamam müəllim, sənə yenə gəlir. Gəl, gidək mən sənə göstərdim. Ay, yaxşı da sən onları, bir adam aşkım. Papaq altına yatan Bey, kişilər var, birilərim hamısı. Bir arvadın borcu dövr, bir arvad nədir onda evincində? Mənim, Elmir Bey, kim haqlıdır? Mənim Allahdan iki arzum var ki, Allah Taala bizim bəy əfəndilərə, kişilərə... Baca sözlər. Ya o mənə də demir də yəni. Bəli, mənim arzum odur ki, Allahdan imkan yetirsin bütün bəy əfəndilərə, bütün hamıya imkanımız olsun ki, biz bir imkan versin, yetirsin, pulumuz olsun. İki də səxavətli kişi ürəyə versin ki, o pulu xərcləsin. Çünki dünyanın ən əskik adamlarından biri də mənim gözümdə simic kişidir. Ailədə pul xərcləməyən kişidir. Olsun. Kişiyə iki şey yaraşmaz. O simicli, qorxaqlıq və simicli. İnandırım sizə ki, o dostluqda da pis təsir edir. Bəli. Son zamanlar düzdür, indi nə dostluq? İnsanlar deyirlər bəzən ki, zaman dəyişib, amma zaman həmin zamandır. İnsanlar dəyişir, sürətlə dəyişir. Elə nə varsa köhnə dostlar da var, təzə dost çıxır. Elə sənin yanında ancaq kədərli olur, amma başqasının yanında deyib gülür. Elə bil vərdiş halını alır, yəni belə dostlar. Ona görə də simiclikdir, xainlikdir, paxıllıqdır. Dedikodu. İndi çox təəssüf ki, ən çox oğlanlardadır. Çox təəssüf ki, yəni xanımlar vallahi daha dürüst olur, daha səmimi olur. Nəinki kişi dostluqları. Bizim də qabağımıza çıxıb, yenə də deyirəm, elə dostlar çıxır ki, elə istədiyin kimi mənəvi dəstəyi verirsən, amma baxırsan ki, o, o deyil. Elə nə varsa köhnə dostlar da var, tağım əlim demiş ki, nə varsa elə köhnələr də var. Nə varsa yəni, köhnədə var. Elə, təzə ancaq pozulmağa doğru gedir. Həm yəni, bütün mənəvi dəyərlər pozulmağa yəni, doğru Elmir gedir. Yəni, Elmir bəy, sizin də bizim də hamımızın ətrafında var ki, yeni bir dostdur, yeni bir səhifə açırsan, deyirsən ki, bu sənə yaxşı dost olacaq, sirdaş olacaq. Dayaq olacaq, amma baxırsan ki, yeni-yenidir. Yəni, nə varsa köhnədə var. O ya səndən nəsə güdəcək və yaxud da səndən istifadə eləyəcək və yaxud da ki, bir növ belə deyək də, özün əziyyət çəkəcəksən. Baxın, bir belə bir deyim də var. Doğrudan da bu deyimi özümdə bəlkə də mən bunu kəşf eləmişəm ki, həqiqətən də adam düşünürsə ki, görəm mənim dostum, mənə nəsə olsa mənim yanımda olacaqmı? Amma onu ürəyi deyir olmayacaq. Deməli ki, o ürəyi başa düşür ki, o dost deyil. Dili ilə sadəcə etiraf eləmək istəmir. Ona görə hocam, misal üçün deyirəm, bax, elə o, sizin bəyənmədiyiniz həmin o köhnə dövrün, yenə deyirəm, kişiləri, kişilik atributları onda daha güclü idi və ona görə də onların heykəlləri bu günləri şükür Allah'a hələ də qalır. Yəni, heykəl deyəndə ümumiyyətlə də bunlar onların xatirələri qalır. Bir, ikincisi Amil bəy dediyi kimi, istəyir həm dostluqda, həm evlilikdə artıq münasibətlər o qədər cılızlaşıb ki, üç evlənənin artıq biri boşanır, qısa müddətə boşanır. O birisi ikincisi, üçdə iki, o ikincisi isə bir, iki ildən, bir ildən sonra boşanır. Yəni, həmin o bəyəndiyimiz o müəssirlik var, köhnə kişilər belə şey eləmir də axı, indikilərdən bəziləri eləyir. Qoy bizi izləyənlər, o bəzi komment yazanlar var, ay yox, belə dövr elədi, qoy onlar da başa düşsün ki, əzizim, əslinə qalsa, hər kəs öz vəzifəsini yerinə yetirsə, Allah and olsun, ailələr belə boşanmaz. Kişi bilsə ki, qadını qorumaq, onu yeməklə, içməklə, geyinməklə təmin eləmək, onun xoşbəxt olmasının qarantı sən olmalısan. Çünki atasından aldın, dedin ki, indi mənəm ona cavab de. Sən olmalısan, onda həmin kişi vəzifəsini yerinə yetirir və ailə boşanmır. Amma xanım, evdən də xanımı bıraxan adam var, demir, bax, haqqıva girsələr, gəl bura, narahat olma, arxanda dağ kimi durmuşam və yaxud da ki, heç kimin qabağından yemağa lazım olanda cavabını qaytar qaynanavında, qaynatavında. Onu deyən o bəzi axmaq adamlar, axmaq, mən ora axmaq deyə bilərəm, başqa deyə bilmərəm. O artıq başa düşməlidir ki, sən öz qızımı bədbəxt deyilsin. Nə olur? Qızıma deyən ki, ay qızım, ərin belə ərdirsə, sən də ərbə qulluq göstər. Aydındır, tağım mənə, bax indi davam eləyəcək, Elşən üçün zəng var, Elşən deyir, birinci gün idi hələ, təzə evlənmişdim. Qaynanam cilə getmişəm, qaynanam stolun silsiləsilə dedi ki, ağıllı ola, kürəkən. İşarə verib də, yəni o cür. Aydındır, doktor, deyəcək. Yox, bəlkə sən ilə başa düşürəm. İndi qoy görə biləcəksiniz, zəngimiz də olacaq. Bax, buna deyirlər paranoya, insan şübhələnir. Deyəcək, doktor, kimlər deyirib, biz tamaşasalımız gözləyir, hansı ağrılarda rəziyyət çəkənlər müraciət eləsin. Sakin olaq, heykən. Bitt
töv ağrı var, o var. Baş ağrı, bel ağrısı, çiğ. Bu proses necə olur? Nə edirsiniz? Cürə bəcür müalicə metodları çoxdur. Medikamentozla da, dərmanla da müalicə eləmək olar. Fizioterapevtik də, psixologla da, nevropatologla da. Həmən o nöqtələri ola bilsin ki, blokada olsun, dinner vats olsun, oynaq daxili olanda PRP, kök hüceyrə, üsul var çoxdur. Əsas odur ki, dəqiq diagnoz qoymaq. Yanınıza gələnlər, hansı ağrılarla gəlirlər? Bax, onu bizə izah edin, oxşar tamaşaçılarımız görsün. Ağrılarla gəlirlər, çiğin ağrısı, boyun ağrısı, baş ağrısı, bel ağrısı, diz ağrısı çoxdur. Pitöv. Məsələn, qalxab duranda deyirlər, dizimiz ağrıyır. Bunun da əməliyyat. Artrostdur, yəni ki, dizlərdədir, çanaqdadır, çiğindədir. Çox vaxtda, əsasən dedim, axır vaxtda qadınlar yaman çoxalıblar, bu şikayətlərlə müraciət edirlər. Genə də elə dərəcəyə çatdırırlar ki, müalicənin defekti olmur, ancaq əməliyyatlıq olurlar. Ona görə... Bloklamaq deyirsiniz ya, onun fəsadı olmur məsələn sonra? Yox. Onu da soruşaq, yəni... Yox. Çox yaxşı haldır ki, məsələn, bu bloklanır. Deməli, bu ağrı onsuz da ziyansız ağrı da var. Yəni ki, səbəblər çox ola bilər. Səbəbi ağrıdan götürəndən sonra... Yox. Yox, etə... Mən sizdə yalancılara bir ağrı zəddərmam yoxdur ki. Qalmışım da bu iki nəfəri. Kim olvanın arasında qalmışam? Doktor... Biri hüquqi olvadır, biri əsl olvadır. Eşən götür mikrofonu. Bir sözlə, bu qaynana ilə bu söhbət oldu. Bundan belə deyək də, ocaq yarandı. Yəni, qaynana sənə atdığı bu atmacadan ocaq yarandı. Nə reaksiya verdin sənə istolun sinsiləsilə deyəndə? Amil bəy, yəni ki, bu işlər müntəzəm davam elədi. Elədi. Yəni, ortada çox söhbətlər oldu. Yəni, bunun hamısını danışmaqla nefrinizin vaxtı da çatmaz. Onun hamısı da mətbəx söhbətləridir. Gələk nəticə, o nəticəyə gətirən səbəbləri sonra deyirəm. Bu il mənim yoldaşımın anasının may ayının 29-unda il dönümüydü. O xanım mənim qarşımda qəti tələb qoydu ki, məni göndərməlisin. Yoldaşın? Bəli. Şəlalə? Bəli. Anasının yaz mərasiminə? Bəli, anasının il dönüm mərasiminə. Dəfini yox il dönümü. Mən də o adama... Çünki il dönümü bəzən ad gününü nəzərdə tutular, yubileyini. Yəni, ölübdür və onun dəfninə. Biz tərəflərdə dəfn olduğun günü hər il qeyd edirlər də. Valla, biz tərəflərdə qeyd edirlər. Birinci il idi də, birinci il idi də. Bəli, bəli, bəli. Biri var, niyə Amil müəllim? 50 ildən sonra da il dönümü olur, 1 ildən sonra da. Bunlar fərqli mərasim. Amil müəllim, yəni ki, mən etiraz elədim. Səbəbləri var, səbəblərini sonra açıqlayaraq. Etiraz elədin ki, olmaz getmək. Yox, olmaz getmək yox. Mən səni müşahidə edib göndərməyəcəm. Bizlə 2 saat arası olan bir məsafədə dayısı yaşayır, qardaşı yaşayır Rusiyada. Dedim, dayın gedir, qardaşın gedir, məsləhətdirsə götürsünlər, aparsınlar. Amma mən səni keçən il göndərdim, böyük hörmətsizliklərlə qarşılaşdım və ondan sonra müntəzəm yenə də o adam məni bir ailə başçısı kimi qəbul eləmədi, mənim sözlərimi eşitmədi, mənə hörmət qoymadı. Nə deyəndə dedin, belə eləyirəm, özüm bilərəm. Belə eləyirəm. Bərabər hüquq, bax, bayaq danışdığımız şey. Bəli, bəli, bəli. Bunlar dediyi şey odur. Bəli. Niyə bərabər? Mən özüm bilərəm. Heç kim qadını məcbur eləyənməz. Mən dedim, bu işi belə eləyək, mən özüm bilərəm. Mən də bu səbəbdən ona dedim ki, əgər sən məni bir ailə başçısı kimi, bu evin başçısı kimi qəbul eləməyib, ma deyirsən ki, kişi sənsən xanımda, mən belə lazımdır, belə eləyirəm, sən deyəm, mənə su qəbul deyil. Mən də dedim, bu səbəbdən və bir neçə deyilməz səbəblər də var. Yəni, onu sizə şəxsi deyirəm. Mən də dedim, mən səni yola salmayacam. Qardaşın, dayın, atan, hər kim aparı, götürsün, aparsın. Bununla bizim mübahisəmiz başladı. Bir dəqiqə, siz dediniz ki, yəni tək getmə, qardaşınla, mənim dayınla get. Elə dediniz də? Yox, mənim dayımla yox. Tək gedə biləsi də deyil. Bunu yola salmaq lazımdır, aparıb samolyota mindirmək lazımdır. Yəni samolyota tək gedəcək, Tağı müəllim, mən bir söz deyim. Yəni dedim ki, mən səni müşahidə edib aparıb samolyota. Baxın, baxın. Sən ər olaraq deməli bunu aparmırsan, müşahidə onu deyirsən də, yəni böyüründə. Bəli, bəli, bəli. Deyirsən ki, dayın getsin, sənlə qardaşın getsin. Geçsin, yox, onlar gedir. Yox, ona cavab deyək, ümumiyyətlə, bəs sizə görə
arvada cavabdeh kimdir? Ərə gəlməcə. Həyat yoldaşı, bəli. Öpürəm. Bəs sən niyə deyirsən ki, atan getsin, qardaşın gedir? Ay, ölənlərin rəhmətli. Bax, Tağı müəllim, mən də onu demək istəyirdim ki, yəni, bayaq sizin elədiyiniz söhbətin mahiyyəti ailə qurandan sonra ər eləməlidir onu. Qardaş dayı niyə eləməlidir ki onu? Yenə də üzr istəyirəm, tamaşaçılardan da, eşidənlərdən də, televiziya qarşısında. Mənim iki uşağım var. 9 yaşı var, sağ olun. Bir qızımın 10 yaşı var, oğlumun 9 yaşı var. Yenə də üzr istəyirəm, oğlu problemlidir. Ürəyində problemləri var, danışığında problemləri var və yaxud da heç yoxdur, sağlam uşaqdır. Mən bir ailə başçısı kimi üzr istəyirəm, yoldaşımla tələb eləyirəm ki, mənim üçüncü bir uşağım da olsun. Qaynənə və o mənim həyat yoldaşım birləşib mənə əks gedirlərsə, mənə dərmən yedizdirirlərsə, bu həkim analizindən sübut olunur. Mən bayaq deyirəm, Elmir bəli. Bildi, bunu indi ötürməyin. Yox, ay Tağı müəllim, bir dəqiqə, bir dəqiqə. Söhbət ondadır ki, istiklər olduğuna görə mən o adamı müşayiət eləyib göndərmə. Siz elə danışırsınız, sizin necə danışdığınız paranoyadır. Siz deyirsiniz ki, həkim bir il, bir il, qoyun sözümü bitirim, sonra deyin. Siz deyirsiniz, ay doktor, siz də mikrofona da. Löboy dərmanın, dərman içən kimi uzağı 72 saat ərzində o olmayacaq o dərman. 3 gün içində getdiniz, toksika kimi analiz verdiniz və orada çıxdı ki, hansı maddə var. Onu verən bilir necə verir, onun tədbiri də görür. Yox, ay yoldaş. Dərmanın uzağı, bax, yağın parçalama dövrü, bax, tam çıxma dövrü var, Löboy bir dərmanı. Mən həkim deyiləm, mən həkimi dediyini deyiləm. Narkotik ancaq ilikdən bir aydan sonra da yoxlamaq olur. Bax, ona görə mənim də... Həkim ma deyib ki, sən bu nə fikirdir, sən dərman içirsən, özünlə mənim yanıma gəlirsən. Necə Elmir bəy? Bir dəqiqə, baxın, bu halın adı, bax, görürsünüzmü, o dəqiqə burada ikinci doktorumuz da var, o da təsdiqlədi ki, bu paranoyadır. Bir il bundan qabaq dünyasını dəyişmiş qaynana, yoldaş iddia edir ki, ona dərman yedizdirib nə vaxtsa və o, ona görə uşaq sahibi ola bilmir. Bir ildə öyle, bu, 8 ildir, 8, mənim ikinci uşağımdan bura bəli, məsafə 8 bu, ildir. Bu kişi deyir ki, bu, yəni, bir il keçibdir, bir il keçib artıq, yoxdur qaynana. İndi elə də bu uşağı. Mənim 8 ildə bu imkan vermədi. Konkret də deyirdi ki, mən yəni, belə şeylərdə, ay doktor, belə şey olur ki, yəni qadınlarda var, əzizim, siz yanılırsınız, qarışdırırsınız, qadınlarda kontraseptik dərman var ki, içir hər gün hamilə qalmır. Kişilərdə belə bir şey, dərman yoxdur ki. Kontraseptik içə bilər, yaspiral qoya bilər. Bəli, kişilərdə elə dərman var ki, əzizim, içəsən ki, uşağın olmasın. Kişilərdə elə şey... Yəni, inandırıcı deyil, hə, bu? Yox, inandırıcı deyil, deyil, ay, Amil müəllim, bu insanın təxəyyülünün, fantaziyasının məhsuludur. Deməli, inandırıcı deyil. Eşən, burada ayağı biz sən niyə arxayla? Ekspertizan rəyi var. İndi onu deyər. Sonra nə baş verir? Eşən, sən bura, kimdən gəldi Azərbaycana? Onu mən göndərməyəcəyimi bildi. Atası gildi. Onun gəlməyinə protividir. Çünki keçən il anası xəst olanda mən onu göndərmişdim. Burada qardaşınla problem yaşayıb, yengəsinlə problem, xalalarınla problem yaşadığına görə... Sizin onun xalasının probleminə nə işiniz var? Öz probleminizdən danışın. Mən bilirəm nə danışdığımı. Bu problemləri yaşadığına görə, qardaşı da ətqaz eləyib, gəlmə deyə. O, buradan gedəndən, qardaşınla küsül olublar, qardaşının səsləri də var, qardaşı onun nümrə. Mən ona şikayət eləndə, qardaşı deyib ki, balamın canı üçün o, buradan gedəndən, onun telefonunu silmişəm, sonra psixoloqada qoymuşam ki, mənə zəng vurma və anamın öldü, ölmədi bu torpağa da gəlmə. Bax, burada telefonu da səslərdə var. Başvanqıc sizin evlənməyinizdən başlandı. Siz dediniz ki, evlənəndən sonra nə qardaşı, nə qaynın bildi, nə heç kəs bilmədi. İki gün içində rast-rast evləndiniz, getdi. O sözü kim dedi? O sözü kim dedi? Demədiniz ki, qaynımıza edin. Mikrofona. Mənim iki qaynım var. Anası var, atası var. Yox, qayın dedi ki, mən o bacı Yezləni tanımıram. Mən o birinci günü dediyimdə də qeyd eləmişəm ki, böyük qardaş. Böyük qardaşı, yəni ki, evlənirlər. Onunla da küsül olublar, mən evlənəndə qardaşlar da küsül olublar. Çünki ona görə deyirəm ki, başlanqıc qurum düzgün qurulmamışdı. Bəli, mən düzgün qurulmamışdı. Qardaş kimdir ki? Keçən dəfə demişdim ki, bu... Sayuz yarananda gərək düşüncən də eyni olsun. Təbəqən də bir-birinizi başa düşərsiniz. Söhbət eləmək lazımdır. Bu
Vallahi qardaş əmisi oğlu zəng vurur ki, təbrik edirəm bacını. Doktor, doktor, ay doktor. Tağı müəllim, mənə xoş gəlməyən bilirsiniz nədir? Mən Azərbaycan kişisini belə cılız məişət söhbətlərini danışan simada görmək istəmirəm. Bu mənə ağrılı gəlir. Vallahi bu ağrının müalicəsi heyif ki yoxdur. Yoxsa gələrəm ki bu qəlb ağrısı sağalsın ki. Mən istəmirəm ki bizim kişilər bəy əfəndi cəngavər bir təsəvvürdə olmalıdır. Yoxsa qaynana bunu dedi, baldız bunu dedi. Amma onu gətirən səbəblər var. Deyir bəy, qardaşın mənim ailəm xoşbəxt olacaqdı müdaxilə olmasaydı. Baxın, sizə mən bir söz deyim. Qardaşın axı heç ixtiyarda yoxdur ki. Qardaşın heç ixtiyarda yoxdur ki, desin ki, bacım anamın yasına gəlməsin. O demək, elə bir şey var. Onun nə ixtiyarı var? Və yaxud da, nə oldu axırda? Elşən, gəldi amma Azərbaycana, hə? O adam bildi ki, mən onu müşahidə eləməyəcəm. Müşahidə, yəni izlə. Gətirməyəcəm, mən yanımda gəlməyəcəm. Qardaşı da protivdir gəlməsinə. Atasınla, o mənim təxminimə görə. Hansı qardaş, adı nədir? Xalik qardaşı, onun səsləri də var məndə. Bu dəqiqə sizə verə bilərəm. Gör o Xalik qardaşı necə danışır, nələr danışır onun haqqında. Səsləri kim kimi atıbdır? Sizə atıbdır qardaşı. Bəli. Bəs o sizi güvənib səs atıb. Siz o səsini niyə iştirak edirsiniz? Yox, orada gizli danışmır ki. Mən olan həqiqətləri deyirəm. Siz gizli danışmır. Siz ifadəyə adlandırırsanız, nə adlandırırsan. Ona güvənib səs atmayın. Ola bilsin ki, qardaşı öz kürəkənlərinə güvənib, bacısı ilə bağlı danışır da səs atıb. Əşib, qadındır, baş qoşma. Yox, yox. O səslər olmur. O qardaş özü etiraf eləyir ki, bu insanla bacarmaq mümkün deyil. Başa düşəndə o qardaş onu istəsə zəng vurub burada deyər. O qardaş sizə güvənib bir kişi olaraq, sizə o səsi atıbdır. Siz burada nə dərəcədə düzgündür ki, onun güvənindən su istifadə edib, onun sizə şəxsi atdığı mesajı... Güvən söhbəti deyil, diyalogdur. Diyalogdur. Mən ona deyirəm ki, belədir. Maraqlı deyil onların qardaş bacım. Yaxşı, onda sizin fikrinizə görə qardaşının sözünü demə. Anası mənim üçüncü uşaq olmağıma əks getdi, qoymadı. Bu da EFAP. Onda mən dəliyəm, daha burası çıxmışam. Onda bu məhkəmə sənətini verən... Bir dəqiqə, nə olar, bir dəqiq xahiş edəm. Elmir bəyin dediyi başın ağrımasın. Elmir bəyin dediyi odur ki... Demirə niyə gəlmişsiniz? Yox, Elmir bəyin dediyi odur ki, axı niyə Azərbaycan kişisi öz haqqını halalcı hümmət arvadından tələb eləyə bilmir ki, mən üçüncü uşaq istəyirəm. Qaynana kimdir, mani olur buna, qaynata kimdir, başqaları kimdir. Onun deməyi odur ki, niyə siz bu duruma düşmüsünüz? Mən deyində Elmir bəyə sual vermək istəyirəm. Bax, bir qardaşımızdır, sonra arxada oturan qardaşımızdır. Belə insanlar var da, indi əhsuslar olsun ki, yəni biraz da çoxalır getdikcə. Yəni bunun mənşəyi, mənbəyi hardan gəlir? Ailədən. Hə, qulaq istə, qulaq istə, mükan vermişsiniz. Verməyəcəm. Deməli, məsələ nədir? Mən elə düşünürəm ki, birinci günah həm bu kişinin, həm də o kişinin valideynlərindədir. Düzdürmü? Mən Amil müəllimə bir dəfə bir şey deyəcəm. Qoy onu təkrar üçün, təkrar bilir, biliyin anasını. Yəni, deyib də o vaxtı kişilər quşdurdu. Tamam. Hə, deməli, uşağım, oğlum da, oğlan kişi xeylə ağır. Gedə-gedə, Allah simbalar sağlasın. Əlini belə barmaqlarına xıtladır. Həmşə gedəndə ayaq üstə belə deyib. İndi mən buna adi bir şeydə baxmasaydım, pis çıxır da, ümumiyyətlə, təsir ki, hamı belə yeriyir, sənin oğlun belə-belə. Bircə dəfə onu mən üstünə elə qışqırdım ki, hətta müəyyən utandırmalar dedim ki, bir də sən elə eləyən görsəm, sənin barmaqlarını qıracam. Xəbərdarlığımı elədim. O gün, bu gün, bəli, bu uşaq bunu yığışdırdı. Uşaq sola xaydı əvvəl. Dedim, sən bir də sol ayaqla topa təpik vurarsan və yaxud solla iş görərsən, onu qıracam. İndi uşaq solu unudub, indi sağdan işini görür, solla da elə bilər, amma bilir ki, sağ olmalıdır. Belə çıxır ki... Ayə, bu imkan vermirlər, bu qoca kişiləri burada. Ayə, qardaş, bir də imkan verin də. Düşüncə yox, uşağı idarə eləyən qorxudur. Bir dəqiqə, bir dəqiqə, bir dəqiqə, bir dəqiqə, bir dəqiqə, bir dəqiqə, çox xahiş edirəm. Yenə də əfsanələrə getməyək. Teymur Ləngnə, bilirsiniz də, Nəsiminin dueti var filmdə. Mikrofon. Dueti var. Teymur Ləng deyir ki, zəif həşərat, güclü həşəratdan, zəif heyvan, güclü heyvandan qorxur və zəif insan. Və cəmidir, cümlə cahandir, Allahdan qorxur. Məgər bu cəmiyyətin özü qorxu üzərində qurulmayıbmı? O sözü bütün dünyanın ən böyük ordusunun, təsəvvür ki, həmin o ordu bir sizə Temürlənkdə olubdur. Ən böyük ordu və heç vaxtda ölənə qədər uduzmayıb. Ancaq qələbə qazan bu adam. Həmişə də məsləhətlə eləyib öz hücumlarını. Onun bir dənə Teymurun vəsiyyəti kitab var. Çox istəyərdim, hər kəs onu oxusun.
Orada o çox ağıllı adam olub. İndi bizim filmlərdə Sovet dövründə Nəsimini ağıllı kimi qabağa verirlər. Güya ki Nəsim olur ki, yox, cahil insan var, kamil insan var, güclü və gücsüz yoxdur. Qələt erik başını daşa döyür, elə şey yoxdur. Güclü də var, gücsüz də var, kamil də var, cahil də var. Gücün kamilliyə, cahiliyə heç bir adiyyatı yoxdur. İndi mənim övladım əgər başqa yolla bunu anlamırsa, başqa mədəni yolla anlamırsa, mən arada lazımdır ki, səsimi də qaldırım. Çünki bax burada əyləşənlərin hamısı bilsələr ki, bilsələr ki, qonşuya, qonşunun pəncərəsini sevmədiyim adam pəncərəsini sındırsam, maşınını yandırsam məni tutmayacaqlar, mən cəza almayacağam. Burada inansın bir dənə dünyada xaos olar ki, hamı qorxur. Yo yo yo, qaydalar var. Bunu eləmək olmaz. Bunu eləmək olmaz. Çünki qorxusuz ümumiyyətlə qorxunun da dozası var da psixoloji elmi onu deyir. Çox qorxu insanı məhvə aparır. Az qorxu da məhvə aparır. Gəl işte. Orta dozada qorxu olmalıdır. Amil bəydə olmalıdır, məndə də olmalıdır, digər ekspertlər olmalıdır. Biz heyvanlara tərəf çürüb, biz heyvandır, sadəcə yuxarı rast sayıq. Biz aşağı çürük ki, ancaq qorxu idarə edir. Valla, mən nədən danışıram bu kişilərdən danışıram? Qorxu idarə edir. Siz deyirsiniz ki, na uruvni podsaznaniya. Xahiş edirəm, ana dilimizdə danış, doktor. Yəni, deməkdir ki, mikrofon, ana dilində danışan da mikrofonu... Düş, sakit. Düşüncə səviyyəsində biz izah eləmirik uşağa ki, barmağı varmı, sındırma. Bunu eləsən, nəticə boğulacaq. Elmi bəy, düz söhbətdir, bir dəqiqə, bir dəqiqə. Bax, belə sərt reaksiya verib, ikinci dəfədə danışır, ona görə mən sizdən soruşum. Hətta deyirdi ki, ötən həftələrin birində, mən kimi deyirəmsə, qızım, yəni baxmalıyam, onu almalıdır, oğlum, daha doğrusu. Yox. Əgər mən oğlum, o gündə, əgər oğlum tutaq ki, bir ailədən... Bu müdaxilə deyilmi? Yox, yox, bir dəqiqə. Mənim şəxsi fikrimdir. Bax, misal üçün, bu ailədən qız bəyənib oğlum. Baxıram, görürəm ki, misal üçün də, düşünürəm, ana Dubayski, ata da Yerevanski. Deyirəm, oğul, ay, bir dəqiqə gözlə, əsli bu qoca kişilərin əlində, qardaş, mənim... Qulaq az. Deməli, nə tərdir? Mən nə düşünürəm? Əgər mənim oğlum, aydın ki, onun təcrübəsi mən qədər ola bilir. Mən artıq onun 3 ildən sonrasını görürəm. Çünki eşqin müddəti 2 il 7 aydır. 2 il 7 aydan sonra gözündən pərdə qalxacaq, deyəcək, vay, mən kim almışam? Xeyr, 2 il 7 aydır. Bu nə, aya qardaş, bunları haradan gətirmirsən, mənim yanımda oturmuşsan? Hə, deməli, məsələ nədir? Doktor. Doktor, zəhmət olmasa, ikinci dəfə deyirəm, müəssisəni çağırın, çox xahiş edirəm. Bəli, dinləmək özü də bir mədəniyyətdir. Mən elə biləm ki, burada ziyalılar əyləşir. Dinləmək mədəniyyətdir. İcazə verin, qoy deyim sözümü. Hə, mən görürəm ki, o ailə, misal üçün, sonu yoxdur. Mən kim ki deyir ki, yox, qız yaxşı qızdır. Nə olsun anası 96 dənə kişi ilə görüşüb, nə olsun atasının arkamandı. Qızın ətəyində namaz qılmaq olar. Qələt el, başını daşa döyür onu deyən. 3 ildən sonra görərik. Yəni, mən deyirəm ki, ona görə də oğlum onu seçsə belə silərim onu. Sol ayaq, sağ ayaq söhbəti, barmaq söhbəti hamısına qarışır. Mən bir söz demək istəyirəm. Mən qorxuram ki, mən tərbiyəsində qarışmalıyam. Bu söhbəti danışdıqca bizim hörmətli ekspertlərimiz arasında o yaranan mübahisə çevriləcək düşmənçiliyə. Ona görə də mən istəyirəm, gələn keçək, bax bu müraciət üçün gələn adamın probleminin üzərinə. Ona görə ki, mən düşünürəm ki, ay Tağməlim, bu söhbət elə əvvəldən doğru olmayıb. Məsələn, qaynana gəlib süfrəni siləndə bu yoldaş onu yozubdu ki, bu ona simvolik düşüncə adlanır psixiatriyada. O yozur ki, bu bunu eləməklə, məsələn, bir nəfərdə deyirlər ki, tutaq ki, paranoyalı insan, hətta cinayət törədir. Deyirlər ki, sən niyə bu cinayəti törətdin? Deyir, çünki qonşu hər dəfə maşınını saxlayanda sağ pəncərəni aşağı qoyurdu. Bu, onunla işarə verirdi ki, sənin kişiliyin tam deyil, sağ pəncərə aşağıdırsa, sənə sağ beynin işləmir, ona görə getdim, onu öldürdüm. Buna deyirlər, simvolik düşüncə tərzi. Bu da paranoyal şəxsiyyəti olan insanlara xas xüsusiyyətdir. Elşənin arvadı telefon xəttində olacaq. Elşən, o indi əsas məsələnidir. Sənə nə şər atırlar? Uşaqlar indi ananın yanındadır, gəldi Azərbaycana. Bəli, bəli. Gəldilər, indi nə deyirlər? Boşandığında belə çıxır. Belə boşandığı deyəndə vermişəm uşaqları, yəni ki... Qulaq asın, mikrofonunuz açıq deyil. Olarmı mən bəyə bir sual verim də sonra öz fikrimə keçim? Ver sualı... Elmir bəy, sizin dediyinizə görə. Yəni, hər bir günah məndədir, bax. Onu buraxmamışam anasının ilinə gəlmək. Hər bir şey, hər şeyin günahını mən götürüm boynuma. Hər şeyin günahını sizdə görməm. Afrikada uşaqlar acından ölürsün, onun sizə heç bir günahınız yoxdur. Yox, mən hər şeyin günahını mən götürüm. Əgər mən onu anasının ilinə buraxmadımsa, bunun sivil yolu nə idi? Bunun atası var, qardaşları var, böyükləri var.
Onun çok güzel, ali cənab, qanacaqlı, özünə hörmət qoyan bir əmisi oğlu var. Həmişə də bizim problemlərin arasında o durub, həmişə də barışdırıcılıq eləyib. Olardı mı, bu verilişə çıxıb, özünü biabır eləməyib, övladlarını, atasını, qardaşını, həyat yoldaşını biabır eləməkdənsə, olardı mı bir stol başına gəlmək, telefonla da olsa, ya qardaşım az zəng vurardı ki, ya atası mı, ya əmsi mi, ya o əmsi oğlu dediyim oğlan, yəni onu 100% belədir ki, o qədər alicənab bir oğlandır ki, onu həmişə... Yəni, Elşən deyir ki, bax, mənim ailəmin dağılmağının səbəbi, bax, belə, indi qısa arada sonra deyəcəksiniz, cavab verəcəksiniz, budur. Yəni, mən dedim ki, getmə, o dedi, gedəcəm, getmək səbəbi də bu oldu. Bir zəncimiz olacaq, xanımı telefon xəttindədir, o zaman daha açıqlamanı görəcəksiniz. Elşənin bugün ailəsi dağılmaq üzrədir, dağılıb mı artıq? Dağılıb artıq, efirə çıxıb, so dağılıb. Çıxdığına görə, başqa kanala çıxdığına görə deyir, dağılıb. Zəncimiz qoşulacaq, Elşən. Övladlarını neçə vaxtı görmürsən, amma suala cavab versin Elmir Əkbər. Birinci, o sualı bir daha özünüz deyin, nə soruşur sizə? Təkrarlasın ki, çünki cəmaatın artıq yadından çıxıb da sual. O deyir ki, qısa. Mən Elmir bəyə sual verdim ki, yəni sizin bilmədiyiniz səbəblərə görə bütün günahlar məndə olsa belə, deyək ki, mən təqsirkarım. Bizə lazım idi mi, biz hansısa verilişə çıxıb, veriliş vasitəsilə Azərbaycana gəlmək. Bunu onun qardaşları var, əmsi oğlu var, atası var, mənim qardaşım var, mənim dostlarım var, hamının da bir-birindən əlaqəsi var. Yəni orada deyilmişdi ki, güya sən icazə vermirsən gəlməyə. Heç elə bir söhbət olmaq. Orada yanlış iddialar deyirsən, sənin təhdində deyirsən. Cavab verim də. Yox, bizdə o iddialar yoxdur. Bizim bu gəlməsində... Ora niyə çıxmışdı? Ay, cəmat, bir deyək. Ora çıxmışdı ona görə ki, orada onu qoymur, o iddiaları qoymur. Nəyə görə çıxmışdı? Çıxıb ki, güya mən öz yoldaşımı öz əlimlə aparıb polisə saldırmışam zakaz, sifarişlə. Bunu deportasiya elətdirirəm. Uşaqları detdoma verib, sonra bunu göndərəndən sonra mən uşaqları detdomdan götürməliyəm. Əgər mən elə bir şeyi bacarıramsa, birinci mən bir Azərbaycan kişisi kimi, öz həyat yoldaşım yox, yanımda tanıdığım, bildiyim bir qadını mən polisə düşməyinə imkan vermərəm, Temboli Rusiyada. Bu bir şey. Mənim burada sübutlarım var, məhkəmədə də təsdiq olunub ki, polisə o özü müraciət edib düşür. Əgər mən o uşağı tək başına saxlamağa mənim qüvvəm var idisə, yəni baxmaq sahədən təminat yox. O uşaqları ona verməzdim də, 10 gün məhkəmə ona surok vermişdi ki, çıx ölkəni tərk eləməlisən. Dokument olmadığına görə, sənədləri. 10 günə tərk edəyəm. Mən 10 gün o yüzə, bu yüzə fırladardım, o uşaqsız gələrdim. Axı, mənim də işim gücüm var, mən işgüc adamıyam, evdə oturub uşağa baxası deyiləm ki. Məndə nə maddi maraq olardı ki, uşağı anasından alam da necə saxlaya bilərdim? Bu, böyük bir sual. Elmir bəy. Hə, qoyun, sual verdiniz, qoyun sizin sualınızı cavablandırım. Yaxşı, bəs Azərbaycan kişisinə ləyaqdı mı ki, ailə qurandan sonra desin ki, mənim həyat yoldaşımı, qardaşımı, dayısımı, əmsimi onunla bir yerdə harasa gitsin. Azərbaycan kişisi, əzizim, ailə qurandan sonra həyat yoldaşının bütün o kişilərə xas olan funksiyasını özü çiyninə götürür. Yəni, da gözləmir ki, mən ailə qurdu, onun qardaşı gəlib arvadını təyyarəyə yola salsın, dayısı yola salsın, əmsi yola salsın. Və yaxud da, yenə onun üstə qayıtmaq istəmirəm, heç bayaq sizin haqda yox, ümumi danışanda da biz demişdik ki, bizim mentalitetimizə yaddı kürəkənlə qaynananın mübahisələri, məişət mübahisələri, eləcə də gəlinlə qaynatanın mübahisələri. Yəni, əgər biz Azərbaycan kişinin xüsusiyyətlərini sayırıqsa, elə bu xüsusiyyətlər əvvəlinci bir gündən Tağı müəllim demişkən pozulubdur. Əvvəldən bu işlər düz getməyibdir, problem oradan qaynaqlanır. Sizi deyirsiniz, hər şeyin günahkarı mənə mi? Xeyr, siz dünyada hər şeyin günahkarı ola bilməzsiniz ki. Müvəqqəti mənada məndə görə günahkarı ola bilməzsiniz hər şey. Bu mənada dedim, əlbəttə mən günahkar deyilim. Amma sizin danışdığınız o dediyiniz bütün xüsusiyyətlər, həkimlər bilirlər. Buna deyirik biz tibdə paranoya, adama elə gəlir.
Ona elə gəlir ki, bax sizin dediyinizin heç bir ciddi... 8 ildir mən ata ola bilməməyim, o da paranoyadır. Əzizim, sizin 8 ildə ata ola bilməməyinizin başqa tibbi və yaxud da psixoloji səbəbləri var. Yox, androloqlar, ginekologlar... Şəxsən o qaynananın istəməməsi səbəbindən. Sözümü bitərim də. Androloqlar, ginekologlar, həkim psixoterapevtlər məşğul olur. Və sizin bir il bundan öncə ölmüş qaynananızın hansısa dərman verməyiniz, siz deyirsiniz ki... Qaynanamız yox, onun 8 ildə o proses məndə tamam, gedir. Tamam, tamam, siz deyirsiniz ki, qaynananız 8 ildə o proses məndə davam edir. Yaxşı, qoyun fikrimi bitirim də. Siz deyirsiniz, qaynananız sizə dərman veribdir və o dərmanın sayəsində siz 8 ildir ata ola bilmirsiniz. Mən qaynanam deyirəm ki... Qaynanamın planı ilə yoldaşım verir. Ay, yaxşı da, qaynananızla müntəzəm. Yoldaşınız verib, lap belə deyək də, Roma papası da onlara dəstək olub bir işdə. Fərq ondan getmir. Mən məsələnin, bax görürsünüzmü, siz məsələyə fikir verəndə də lazımsız xırdaçılıqlara gedirsiniz. Bunlar hamısı psixiatriyada simptomlardır. Yəni, insan birinci dərəcəli faktları yox, ikinci dərəcəli faktları. Tamam, qaynananız verib, ya yoldaşınız verib, fərq eləmir. Tibbdə belə bir fenomen yoxdur ki, kişi xeylağına dərman versinlər, o içsin və ondan sonra 8 il ola bilməsin. Mən tibb işçisi deyiləm, mən həkiməm. Amma tibb işçisi, uroloq, əzizim, bana diaqnoz qoyur. Qulaq az gör, tibb işçisi sizə diaqnoz qoya bilməz. Tibb işçisi sizə diaqnoz qoya bilməz. Elmir bəy, xahiş edirəm. Mən həkiməm və həkim olaraq da, ay Amil müəllim, bu ciddi məsələdə, həkim tibbdə belə şey yoxdur ki, dərman verirlər və insan 8 il ata ola bilmir. Bu paranoyadır, insanın fantaziyasının məhsuludur. Çox maraqlıdır ki, amma Elkənin, indi deyəcəm, birinci evliliyindən deyə 8 il evladım olmayıb. Amma biz indi zərc qoşulacaq. Yaxşı, birinci evliliyinizdən də 8 il evladınız olmayıb. Onda da bu qaynananı sizə dərman yedizdirmişdi. Yəni, Elkən, deyəcəksən, ona cavab başqadır. Verəcəksiniz, xahiş edirəm. Xəttə Elkənin həyat yoldaşı Şəlalə var, amma mən bir bizim İlkin bəyin atası, Efirə Nəzarət Şöbəsinin rəhbəri İlkin bəyin atası Vaqif bəyi, Vaqif bəyin belə deyək, həkimi Əbülfəz Soltanova bir salamımız olsun. Bu dəqiqələrdə də İlkin bəy oradadır. Atasının onkoloqdur, yeri gəlmişəm. Allah Milli Onkoloji Mərkəzinin həkimidir. Səhv eləmirəmsə, şöbə rəhbərdir. Salamlayırıq. Bütün həkimləri salamlayırıq. O cümlədən Milli Onkoloji Mərkəzinin həkimlərini, kollektivini bizi izləyirlər. Allah uzaq eləsin. Ora yaxınlar olur. Gedirik. Görürəm ki, dəfələrlə olub ki, mənə deyiblər, sən indi efirdə deyildin. Cavanı, böyüyü, bu dəqiqə bizi oradan kim izləyirsə salamlayırıq. Xəstələri, həkimləri, Allah xəstələrə şəfa versin deyirik. Çətindir. Oranın açıq deyək ki, aurası da çətindir. Valla adamın ürəyi ağrıyır hər dəfə ora daxil olub çıxanda. Çünki görün indi həkimlər nələr çəkir orada, personal nələr çəkir. Bütün heyəti salamlayıram dediyim kimi, o cümlədən xəstələrə də Allah şəfa versin deyək. Bir, hər ağızda bir amin var, təbii ki, bir dua var. Bəli, salamlayırıq. Şəlalə, hər vaxtın xeyir olsun. Hər vaxtınız xeyir, Amil. Necəsiniz? Şəlalə Elkənin həyat yoldaşı. Amil müəllim, üzr istəyirəm. Olar Şəlalə xanım fikir bildirməmişdə, mən bir cümlədən yenə o fikrimi tamamlayayım ki, Elkən bəy, siz ki, bax bu məsələnin əvvəlini belə gətirdiniz. Və sonrasını ki gətirirsiniz, mən uşaqları verirdim və mən də əmin oldum ki, elə sonrasını da siz yanlış gətirirsiniz, doğru demirsiniz. Sonra da siz uşaqları, yəqin ki, yoldaşınızı belə bu məlum məsələdə Rusiyadan atanın icazəsi olmadan ana uşağı gətirməkdə problem yaşayır. Durduq yerdə, yaxşı, hansı Azərbaycan qadını, əgər onun yoldaşı uşağı ona verirsə, üzr istəyirəm, sizin dilinizlə desək, dəlidir ki, bu durub verilişə müraciət eləsin ki, mənim uşağımı geri qaytarmağa kömək eləyin. Yəqin ki, siz vermək istəməmisiniz. Sadəcə verilişin əliyindən o uşaqları alıbdır yoldaşınız, gətizdirə bilib, qanunun sayəsində haqq, ədalət öz yerini tapıb. Siz də sadəcə olaraq belə də emosional olaraq bir belə o yanıb tökülmək məsələsi var. Ay Şəlalə, səs verin Şəlalə. Allah saxlasın övladlarını deyirik ilk olaraq. Çox sağ olun, Allah ki məyəz olsun. Şəlalə, neçə il Rusiyada qaldın? 11 il qailə qurandan Rusiyadaydı. Amma 5 ildən bir, 3 ildən bir belə gəlib gedişimiz olubdur. Amil bəy, sizin icazənizlə... Bir dəqiqə, sən gözlə, Şəlalə ilə danışıram. Şəlalə, Allah rəhmət eləsin, ananın il mərasiminə gəlmək istəmişsən. Yox, sağ olun. Yox, anamın rəhmətə gedəndə də mənim üstünə gəlməyə qoymadılar hesabı. Mənim heç bir 11 ildir. Hesabı yox, bir dəqiqə, hesabı hansı? Yəni, qardaşlar ər yoxsa tək ər? Yox, yoldaşım. Yoldaşım məni qardaşlarıma da qıskanırdı. Aba, paranoya, qıskançlıq. Elmir bəy bayaqdan... deyirdi də, bayaqdan deyirdi. Elkən, gözdə söz verəcəm, mikrofonu qoy aşağı. Elkən, xahiş edirəm.
Sonra necə oldu şəlalə? 11 ildir bu münasibətimiz elə davalı, qardaşlarımla danışma, gəlinlərlə danışma, əmi ilə, dayı ilə, əm oğlu ilə salamlaşdı, əm oğlu ilə dalaşdı. Hər dəfə bu müddət keçdi. Nə məni zaksa salmadı ailə kimi. Nə danışırsınız? Sizin zaksınız yoxdur? Yox, sizin zaksa da məni salmadı. Nə məni ay yoldaş, Elşən bəy, sizin zaksınız yoxdur? Cavab verin zəhmət olmasa. Mən Amir bəyə cavab edəcəm, sizə yox. Bunun nə dəxli var? Ya... Sərf eləmirsə. Ya niyə olmadı Elşən nigah? Amir bəy, bəyək başladığım kimi. Biz ailə qurduq. Yox, yox, demək istəyir, qoy mən deyim. Demək istəyir ki, mən gördüm ki, bu evlilikdə müdaxilələr var. Yox, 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 yox. Başqa şey. Bəyək dediyim kimi, biz ailə qurduq. Yəni, nə o tərəfdən, nə bu tərəfdən, heç kimisə ağılına gəlmədi ki, zaksa düşünmək. Mən getdim Rusiyaya, mən orada işlədim, bu xanım da gəldi, bizim uşaqlarımız da oldu, sakit şəkildə dolanırdıq. Yəni, bu zaks oldu, olmadı, biz ailə qurmuşuqsa, evladımız varsa, yaşayırıqsa biz ailəyik. Yəni, tələbat olmadı. Bu şəlalənin də, yəni maddi imkanım olmadığına görə, buna patent düzəldə bilmədim. Yəni patent ayda 3000-3500 pul ödəmək lazım idi. Bunu düzəldə bilmədim. Bu adam dokumentsiz olduğuna görə zaksa da gedə bilmədik. 2017-ci ildə mənim qardaşımın toyuna gələndə, iki uşaqdan sonra bunun anası çəkdi bunu apardı yanına, mənim qarşımda şərtlər qoydu. Bu mənim ifadələrimə Tağı müəllim qiymət versin və toska qoysun. Onun anası bunu götürdü, apardı. Mən qardaşımla maşınla gəlmişdik. Biz dedik, maşınla gedək, sən samolyotla gəl. Qışın günü idi, fevral ayıdı, uşağı maşında nərahat eləmək istəmədik. Anası çəkdi, apardı. Mənim qarşımda şərtlər qoydu. Evi keçirməlisən 3 yaşlı uşağının adına. Mənim qızıma kəbin kəstirməlisən. Şəlal, eşdirsən də yəqin. Bəli, bəli, eşidirəm. Bu şərtləri mənim qarşımda qoydu. Evi keçirtməlisən uşağın adına, kəbinə düşməlisən. Biz şərik işləyəndə qardaşımla maşın almışdıq. Onun vətəndaşlığı var idi, deyim, maşın onun adına idi. Maşın elçinin adından çıxıb sənin adına keçməlidir. Maqazin sənin adına keçməlidir. Ondan sonra sən mənim qızımla uşaqlarımı görəcəksən. Onun cavabında mən ona dedim ki, sənin ixtiyarın çatır qızına. Uşaq mənim də, mənim də olacaq. Sənin bu şərtlərinə qarşı da neçə ki sözünü geri götürməyirsən, nə onu zaksa salmayacam, nə onu evə şota salmayacam. Eşq olsun, bak burada gördüm ki düzəlmişsən. Tağı müəllim, bir dəqiqə olar. Bir dəqiqə, xahiş edirəm bir dəqiqə, sözümü kəsməyin. Qaynananın ixtiyarı yoxsa, o şərti qoyan adamın qabağını ancaq elə cavab verir. Tağı müəllim, ay xahiş edirəm Elmir bəy, xahiş edirəm. Tağı müəllim, bizim bu mübahisələrdən sonra mən yoldaşıma təklif elədim ki, biz ailəyik. Ananın, qardaşının, o birisinin, bu birisinin təzyiqindən yaşamamalıyıq. Yenə üzr istəyirəm. Oğlun problemlidir. Ürəyində Avalna Akuno, indi Azərbaycanca nə tərəfdə bilmirəm. Bitişməyib. Botal axacağını. Bir də danışığında problemlər var. Elmir bəy, küstürmüş sizə. Mən xahiş elədim ki, yəni, gəl biz ailəyik, bizim üçüncü uşağımız olsun, oğlanın uşağı, qardaşına kömək olar, həm ona kömək olar, həm uşağın ziyanı yoxdur. Bunu mən təmin edə bilirəmsən, mənim maddiyyatım, gəlirim varsa, bunları mən bacarıramsa, qaynənənin nəxriyarın adı mənim evimə şərtlər qoysun. Mən buna dedim, o anan dediklərinin heç biri olmayacaq həyatı boyu. Bu şərtlə bizim üçüncü uşağımız olsun, atamın canı üçün həmin günü səni zaksa da salıram, səni evə, şota da salıram. Ay, şərtə baxır sən. Yox, öbür... Ay, səhvək, indi gözlə, indi gözlə. Abi, bir dəqiqə, bir dəqiqə. Olar mən Tağı müəllimə bir söz deyim, zəhmət olsa. Tağı müəllim, siz balaca uşaqsız, savadınız mı yoxdur ki? Cəmaat belə zənn eləyir ki, sizi belə cılızcasına manipulyasiya eləmək olar. Tağı müəllimin... Dedim, əgər deyilibsə. Bəli, belə bir prinsiplər var. Yox, mən belə bir söz deyəcəm, Tağı müəllim də ona görə də küyə gedib mənim fikrimi təsdiqləyəcək. Tağı müəllim yuxuya gedəsi kişi gör, lazımınca da savadlı yoldaş. Tağı müəllim, yox, bir dəqiqə, bir dəqiqə. Mən Tağı müəllimə... Qoy danışsın, sonra danışın da. Bəli, Tağı müəllim, məsələ... Qoy görüm, nə edir, yaxşı. Qoyun, mən Tağı müəllimə sözümü deyim, sonra siz fikrinizi deyin. Aydın da, bu olmaz. Hürmet başkanı, izzet başkanı, ama ailenin sözü müzakir.
Mikrofona danışırdı. Ananın o aileye müəyyən qədər müdaxilə etməsinə, atanın o ailə müdaxilə etməsinə, nəsə səhvlər varsa. Amma o ailədə nizam varsa, indi düzdür, doktorun fikrinə də qarışıram ki, daha doğrusu təsdiq edirəm ki, əvvəldən sizin mübahisələriniz olub. Əvvəldən bu mübahisələr o qədər qarışıq olub. İndi belə bir misal var, ağız deyəni qulağa işdir. Olar mən fikrimi bitireyim. Demək, Tağım əllim. Əgər bu da sualdır, qaynana elə söz deyibsə, biz niyə inanmalıyıq bu adamın iddialarına? Deyibsə də. Bəli, əgər qaynana deyibsə də, baxın, qaynana nə deyib? Deyib ki, mənim qızımla nigaha gir. Hə, deyir, yox, bir şey. Qaynana deyibdi ki, ay kişi, evin kişisi ol, maşının varsa maşın sənin adına olsun. Demirəm, mənim qızımın adına keçir. Deyib, öz adına keçir. Biz şəhəri kişiliyik, ondan sonra deyib, sakit dur, mən Tağım əllimdən danışıram. Tağım əllimdən danışıram. Tağım əlim, sizin eviniz niyə görə sizin əminiz oğlunun adını olmalıdır? Ya mənim evim, ya mənim maşınım. Ayrı şey. Bir evin şərt, yox, şərt olmaz. Ki, mən sizlə razıyam. Qaynana da, ay Tağım əlim, qaynana da deyir ki, yəni bu necə yaradırıq biz bir insanda o təəssüratı ki, bu səninkidir. Məsələn, oğlumuzda o dediyiniz o cəsarəti, kişilik xüsusiyyəti necə yaradırıq? Deyir, sən bu evin kişisisən. Bu sənə məxsusdur, ailənin məsuliyyəti mən olmayanda sən çəkirsən, bu haqda sənə qaynana, mən ehtimal edirəm, dolayı yoluna bunu demək istəyibdir ki, evinin sahibi özün ol, evin sənin adına olsun, özdəkin, yenə demirəm, mənim oğlumun adına keçir, öz oğlunun adına keçir. Deyim, bu yaxşı, sözlərdə, ev kimin adınaydı? Bu sözlərdə mən ev kimin adınaydı? Deyib ki, uşağın adına keçir, bir dənə o mənə maraqlıdır. Ev mənim atamındır. Yəni, bu müəllim... Yox. Bax, qulaqas, mən bilirdim. Şey, Rusiyadakı evdən söhbət gedir. Yox, deyir, mənim atamın adına olan evi deyib ki, uşağın adını keçir. Bəli, mənim öz adıma da yox, mənim oğlumun. Niyə? Səbəb nədir? Yəni, mənim adıma sual verdim ki, sənin evin nəvənin adına keçəndə, mənim evimdə uşağın adına. Mən onu deyirəm ki, bu işdə məntiqsizlik var, məntiqsizlik. İnanırsınız ki, qaynan onu deyibdir. İnanırsınız, qaynan onu deyibdir. Bu, nikahdan başqa, deyirəm, xüsusən nikah, mən dəstəkləyirəm, çünki bayaq Elmir bəy də ona reaksiya verdi. Əgər mənim başqa adamla nikahım yoxdursa, mən evlənirəmsə, deməli, bundan mütləq nikahım olmalıdır. Yəni, rəsmiləşdirməliyəm, bu bir. Burada artıq səhv buraxılıb da, o heç. İkincisi, amma mən heç bir qaynanıya, qaynatıya icazı verənmərəm ki, mənə desin ki, sən filan şeyləri alanda, filan kəslərin adına alma, nə bilim, onun atonun adına alma, ancaq öz adı almalısın, ya da uşağın adına. Deyərəm, özüm bilərəm. Bunu mənim də yaxşı edirəm. Xoşun yoxdur, sağ ol, o qapı da sən. Yəni, deməyim odur ki, o şərti qoya bilməzlər. O hörməti, o etibarı qadın özü qazanır. Kişi çox əmin olur öz qadınından. Əvvəla, o ada, sizə bir şey deyim. İndi mən belə yaşayıram, başqaları özü bilər. Misal üçün, mənim qorxum əslində qalsa, ancaq Allahdandır. Mən elə qorxuram. Deyirəm ki, əgər Allah deyirsə ki, qardaş, sənin malıbın hansı da bir faizi sənin həyat yoldaşıbındır. İstəyir o əmlakçılar mənim nənəmin adına olsun. Hələ demişdi, yarısı da amilindir. İstəyir amilin adına olsun, fərqi yoxdur. Biz oradan həmin qadına düşən payı verməliyik. Bu bir mənalıdır. Çünki mən ona Allaha cavab verəcəm, əgər ona görə, mən artıq qorxum bir də Allahdan. Yoxsa qanun vericilə qalsa, şükür Allaha o qədər boşluqlar var ki. Yəni, rəsmi nikah bağlamamağı, o iddiaların olmağına deyirlər. Şəlalə, xəttəsənmi? Çünki Amil müəllim, bu danışanlar, Tağı müəllim, bu danışılanlar hamısı subyektiv iddialardır. Ortalıqda yeganə olan fakt odur ki, 11 il ərzində bunların kəbini olmayıbdır. Fakt odur ki, 9 il ərzində mənim üçüncü uşağım olmayıb. Ay, bala, o sənin problemindir də, qaynananın problemi deyil axı. Qaynananın fikri. Səbirli olaq, Şəlalə. Şəlalə, belə bir təklif olub mu aranızda? Yox, onların hiçbiri olmuyor. Biz ailə qulanmam, neçə oğlanım, mən gördüyüm günüsü məni qasırdırdı. Nə biz tanış olmamışız, nə 11-ci evli olduğundan mənim xəbərim olmuyor. Evli olur. Məni qasırdığı günü deyiblər ki, güyək qıb təhsə olsun, qasırdıb, qaydı baxası bir baxarız. Ona mən bilmişəm ki... Xanım, sizin razılığınız olmuyor siz qaçanda? Biz tanış olmaq üçün, onlar evli gəliblər, biz tanış olmaq birbirimizi görək. Yəni, istəmişsiniz də, istəmişsiniz, anladın. Tanış olun bir aydan sonra, əgər biz birbirimizdən xoşumuz gəlsəydi, bizim soyumuz olacaqdı. Biz tanış olmaq üçün getdik ayona, mən oradan götürdü qarşıdır.
Yalan deyir. Yaxşı, təkliflər olmayıb da, ev keçsin ada, bir dəqiqə. Sınmasın da, biz səni dala qaytırarız, bu ümdü kənddə damlat içində sınmasın, cərəl yoxdur. Cərəl, onlar aydındır, onlar normal söhbətlərdir. Bəs bu təkliflər, məncə belə başa düşdüm ki, haradasa olub bu təkliflər. Çünki reaksiyanızdan onu tutmaq olur. Yəni, nikah bu şərtlə bağlana bilər təklifləri. Yox, bu şərtlə bağlana bilər, bu qoyur. Deyir ki, mənim üçün uşağımız... Yox, deyir, Şəlaləgil tərəfdən şərt qoydular ki, ev keçsin uşağımız. Yox, ey, Şəlaləgil o şərti... Yox, şimdi biraz başqa bir ifadə. Yəni, ki, uşaqla arvadını görməyəcəksən. Bir dəqiqə, necə Şəlalə? Bir dəqiqə, bir-bir danışın. Necə? Cədəbə rayonunda adətən elə bir qanunda elədir ki, var ki, ailə qurursan bir ay, iki aydan sonra nicah bağlayırsan. Şəhər çözdür ki, elə o günü nicah bağlayırsan. Ailə qurandan sonra mən bildim ki, cəblarım fikrini mən vasiyyatlardır. Fikirlərini bildim ki, bunlar mən ancaq uşaq dünya gətirmək üçün ailə qurusu insan məndən. Yaxşı, gəldin Azərbaycana belə deyə və niyə bu ailə dağıldı Şəlalə? Gəlmədim. 5 il məni orada dokumentsiz saxladı. 5 ildən sonra səfirliklə biz mənim valideynlərimə dedim, bunlar işgə atar başlanmağa, hazırlaşanda məni gətirdi. Məni gətirəndə biletim alınanda qayınım qarşı. Qabaqda məndən qabaq getdi, qız qaçırdı. Başqa qız qaçırdı. Nə danışırsınız? Kim qaçırdı? Qız qaçırdı. Biz gəldik ki, qaynımı soyu, onca soyunu istədə. Dedilər ki, soyla hamısı bir-birinə qarışdı. Dedilər, heç olmaz da, dolan. Soy yola verilib, soyun axşamı qaynənəm məni dindirmədi. Baldızın soy axşamı günü mənə dedilər, qızlarını ver saxlayaq, sən təzə gəlirsən, tanımırsan. O qurruyarlar, qızlarımı dandılar. Elkin çox sağ olsun, Elkin tapdı verdi qızlarımı bana. Evdə məni işlə çıxışdırmağa başladılar. Mən valideynlərimə Yaxşıdır, bir dəqiqə ilkin müəllim. Görürsən, bir dəqiqə, davam edirik. Onun ölmüş valideynlərinə ehtiyac yoxdur. Bir dəqiqə, sakit olun. Yox, sakit olun. Bir dəqiqə, Şəlalə düz deyir əslində. Bir dəqiqə, bura, indi biz, mən dedim bugün yox, sabah. Həmin elti də gəlir. Sənin qardaşının arvadı. Onun da ailəsi dağılıb və o böyük bir iddialar səsləndir bayaq ki, Eşəngildə tərəfdə bizə qarşı belə oldu, onun ailəsi niyə dağıldı və sənin burada nə əlin var, onu bilmirəm. Səni günahlandırdığı üçün demişəm gəlsin, yoxsa qardaşla bağlı ayrı. Amma Şəlalə, sən gəldin sonra Azərbaycana. Ay Şəlalə. Bəli, bəli. Gəldin və bu ailənin dağılmasını belə deyək, rəsmi olmasa da, qeyri-rəsmi ailənin dağılmasına səbəb nəyi göstərdin? Dağılmasa baxmırdı, dişim ağrıyırdı, həkim aparmırdı, məni hər dəqiq evdə məni sındırırdı, qatı döyülürdü, kravatlara gizlən, polis gəlsin, səni evdə görməsin, qorxu içində, həyatın içində yaşayırdım mən orada. Bir dəqiqə, sən xəttə gözlə, mənim səsim uşaqlar, efirə getməsin, eşənlə. Sadəcə burada soruşdum, bir, iki zəng, amaçacıdır, deyirək. O cür olmadı, bu cür oldu, bunu biz danışacaq. Sənin bu barədə söhbətin olubmu, mübahisən olubmu arvadınla? Demə nə barədə, mənim səndən soruşduğum barədə. Heç mübahisən olubmu Şəlali ilə? Bilə tutmuşam, çalışmışam ki, yola gətirəm. O adam deyib, yox, olmayacaq ki, olmayacaq. Ona görə ki, o adam anasını eşidir. Yox, mən nə deyirəm? Bir dəqiqə, mən sətir altı deyirəm. Yəni, mən şübhələnirəm hətta nə barədə, ümumi olaraq deyirəm, görsən, efirdə danışmırıq. Niyə istəməsinlər? Yox, o söhbət deyir. Niyə? Bax, bu sualı vermişəmmi özünə ki, Şəlalə? Gəli. İndi gəlirik bu bir məsələyə. Sən niyə bu adamın ən böyük arzusudur ki, üçüncü uşağı olsun? Bəlkə adam var da çox uşaqlı ailə olmaq istəyir, deyir, 5 övladım olsun, 7 övladım olsun. Sən qarşı çıxmışsan mı doğru? Arif, mənim vaxtım yoxdur, mənim dokumentim yoxdur, mənim anam saxlayırdı. 5 ildir mənim anam xəstə yataq döşəyindədir.
oldu. Mənim anam rəhmətə getdi. Elə də anamdan əl çəkmir. İndi bir il anam. Yox, mənim sualım o deyildi. Mənim sualım o deyildi. Vaxt söhbətinə inanmıram. Vaxt yox idi, onda ikinci uşaq niyə olurdu? Ayşə Lalə. İkinci uşaq özüm istədim. İstəmədim qızım tək qalsın. Yox, sən istəyə bilirsən, bu kişi də kişidir də. Bu da istəyir ki, üçüncü uşaq olsun. İstəyibsə, danışmaq. Siz mən çox istəmirdim danışmaq. Bu adamı bir dəqiqə gözlə Şəlalə. Bu adamın üstünə getmək olmaz. Nə üçün? Mən niyə ən çox tərəfindəyəm? Bu adamın başlıca problemi üçüncü övladının olmasını istəyib. Dördüncü övladının olmasını istəyib. Saxlamağa da imkanım var. Mənim tanışlarım arasında var. Deyir, qardaş, mən çox uşaqlı ailə istəyirəm. Var da bu. Yəni, bu varsa, adamın ağlına başqa şeylər gələ bilər. Amil müəllim, adamın ağlına başqa şeylər o gəlir ki, qadın deməyib ki, olmasın. Alınmayıb da olmayıbdır. Problem bu qədərdaşın özündədir. Şəlalə, uşaq olmayıb, yoxsa sən istəməmsən, düzündür. Məni rasiyada mən bilmirdim. Məni həkim apardı, hər bir analizini verdirdi. Həkimlər dil bilməyə-bilməyə, həkimlər dedi ki, bunda heç bir problem yoxdur. Mənə əksinə o qədər malizə eləndi ki, uşağa görə, halbuki mən sonsuz olmamışam. O qədər mənə malizə eləndi ki, mən laf biz vəziyyətlərə çıxdım. Sonra həkim dedi, sən özün yoxlan, bu da özü yoxlanmağa geçdi. Daha özündən də nə oldu bilmirəm. Şəlalə, sən istəməm, deməli belə çıxır ki, alınmayıb uşağın üçüncü uşaq, hə? Bəli, alınmayıb, amma özüm də istəmirdim, özüm də istəmirdim. Yox, bir dəqiqə, alınmayıb, həm özüm istəmirdim. Alınmamağı da belə pisması, birinci, ikinci uşaq alınırsa, mikrofonu. Hamıdan da üzr istəyirəm, üzr istəyirəm, dönə-dönə. Denən iki dənə qız uşağının abort olunması da alınmamaq idi. Yoxlatmışaq, qız uşağı olduğuna görə saldırmışaq ki, bizə oğlan uşağı istəyirik. Aa, siz onu elətdirmişsiniz. Oğlumuz problemlisiniz. Sən eləmsə, ha? İkimiz razı olsun. Oğlum Şəlalə belə şey. Amil müəllim, o insan deyir, oğlum olsun, qız olsa gözünə soxaşam. Ay, Amil müəllim, siz də gülməli söz danışır. Şəlalə müəyyənləşdirir ki, onun uşağı oğlan olacaq, ya qız olacaq. Olub mu? Olub da, özləri də deyirlər ki, olubdur. Qız olubdur, gedib abort elətdiriblər ki, oğlan olsun. İndi Şəlalə oğlan olmursa, bunun səbəbkarı kimdir? 8 ildir, sən dinləyirik burada bu qədər vaxtdan. Müəllim, bizim... 8 ildir belə oldu, qayından bellədi, nə oldu bu gəldi? Danışın. Nə oldu, gəldi bu 8 ildə, bu yaxdan atdın ki, 2 dənə övladım olub, Allahın sənə verdiyi paya deyirsən, qıza qız olsa belə olacaq, belə olacaq. Ondan sonra hansı hədiyəni gözləyirsən, hansı bəlanı gözləyirsən, bu yaxdan atdın əndə bunu. Yox, bu... Niyə demirsən, bu qədər cəmatın vaxtını alırsan burada? Nəyə demirəm? Deyirsən, 8 ildə qaynından belədi, uşağım olmadı, olub da bəndə, niyə cavab vermirsən mən buna? Yox, bir dəqiqə, sən niyə demirdin? Sən bayaqdan elə deyirsən ki, bizim uşağımız olmuyor. Bayaqdan deyirsən, 8 ili qaynanam, o öldü getdi. Qaynanam, nə oldu, 2 ilə uşağın olur? Qaynanam elə elədi ki, uşaq olmadı. 2 ilə uşağın olur. Qaynanam nə edir, dua eləyirdi sənin üçün ki, olmasın. Özün ətrafını açır, özün səhvini açır. Arasında da bir dənə qız uşağını götürdürmüşük. Orada olar da, Rusiyada olar, burada qadağandı. Hə, orada götürdürmüşük, yoxlatmışıq, orada analiz var, götürtmüşük. Onu dayan, ay Şəlalə. Şəlalə, əslində onu bizə demədi, indi açıldı bu söhbət ki, doğrudan da, çünki bizə bayaqdan deyir ki... Məlum, xayət edirəm, 5 dəqiqə mən sözümü kəsməyim, o haqlar mənim üçün maraqlı deyil, onlar evin söhbəti deyil. Mənim dokumentim olmadı, mənim uşağım az qaldı, 5 ay evə baxmadı, ailə quldu, başqa azadımla yaşadı. Mən Mehsul Zeynalova zəng elədim, Nigar Hanımə zəng elədim. Axırda mənə Efrəl Cahı sınağımda polisdən gəldi, evi yoxladı, xaladisliyim mənim boş uydu. Polisdən uşaq əlimdən aldı, məni və uşaqları alandan sonra gördülər ki, mənim heç bir dokumentim yoxdur. Məni və atasına zəng elədilər, atasına zəng elədilər, madirlər sənin kiminə yola salacaq. Atası gəldi orada polisdə sınban verəndən sonra, polis tutular sığınacağa, uşaqlarına hər gün təzik elənildi, ya ata, ya... Deftom, anaq sözəsi yoxdur, ananıza verməyəcək, ananızın heç bir sənəsi yoxdur. Məni də orada saxladılar, dedilər, səni deportasiya eləyib yollayacaq, gecə səni polisdə saxlayacaq. Bir gündə dörd dəfə mənim üstümə skor gəldi polisdə, mən dərin axəstə idim. Polis skor gəldi, skoru da baxmadı. Dedilər, dokumenti yoxdur, dokument verin, heç bir dokumentim mənim yox idi, mənim dokumentsiz saxlayımızı. Mən Azərbaycandan gedəndən telefonlarımı düzdü, mən apardım, anam mənim uşağımı aldı, yadigər paltarlarım hamısını apardı, çürüşdü. Mənim anamın yadigər çubuk setim var idi, onu apardım.
bir. Onu da lambarda sata bilmedim. Mehriban Zeynalova'na zengiler dedim ki sana koy pul yolluya. Kart nömrəsi az, kart nömrəsi yok. Heç bir kardeşin nömrəsi yok. Əlaqə saxlayan kardeşler DM atarsın. Heç kim kart nömrəsi vermirdi. Mən orada pis vəziyyətdə qalmışım. Müzər mənsum olmağa kömək elədi. Səbinə xanım Türkiyədən mama zəngilədi, o dedi sən saatindən pul bıraksa qazdırılmasın. Mən gün görüntülü qalmışdım. Anası bana üzüm elədi, şəhərin içində mən üzümə sıkıldı. Mən pis vəziyyətlərə saldım. Əyləş, əyləş, Şəlalə, bir dəqiqə gözlə. Əslində, Mehriban xanımın adı çəkilir. Biraz əvvəl də işləmişəm. Mən Mehriban xanımı sabaha dəvət eləmişəm, geri gəlmişəm biraz əvvəl. Mehriban xanım gəlsin, çünki o da bu məlumatlıdır. Və bir məqamı qeyd edim, Elmir bəy, sizə söz verirəm. Bəzən doğrudan da bizim bəzi qızlarımız, ötən həftə mən bu barədə danışmışdım, sosial şəbəkəyə də qoymuşdular ki, vaxt var idi, biz yad ölkələrə qız verməzdik. Gürcü əsilli millətə, Rusa, hətta Türkiyəyə, İrana belə verməzdik. Amma oradan qız alıb gətirərdik. Buranın avu havasında saxlayardıq, buranın milli dəyərlərini saxlayardıq. İndi bəzən də, indi nə düşünürəm, baxırlar, otururlar Rusiya seriallarına, Türkiyə seriallarına, elə bilirlər ki, serialda göründüyü kimidir həyat. Görürsünüz nə qədər qızlarımız qalıb Türkiyədə, Rusiyada, dağda, təpədə. Bax, bu da, çoxdur, bu da, bu da, bax, bir nümunə, bu da bir nümunə, ana elə bilir ki, bu cürdür. İnandırım, Türkiyədə insanlar var, biz getmişik Ərzuruma, Qarsa, İğdıra, Trabzona və s. Onlar özləri təəccüblənir ki, görəsən, bu bizim ölkədədir, bu seriallarda olan bu həyat. Yəni, belə təəccübləndikləri anlar da var. Bizim qızlar baxır, ona görə son zamanlarda nə qədər qızlar Türkiyədə ədə olur və sonrasını da bilirik nələr baş verir. Yəni, o həyat o həyat deyil. Yenə də bizim, bax, bizim göstərdiyimiz həyat real həyatdır. Yəni, belədir. Yəni, bizimki belədir. Aldanmayın bu artıq xarici seriallara. Aldanmayın. Bax, bu qız da gedib Rusiyada deyib bir gün görəcəm, bir xoş gün görəcəm. Axırda nə rəsmi nikahı olub, nə bir həyatı olub, həkimə gedə bilməyib, dil bilməyib. Yox, ən azından həkim söhbəti var, realdır mən deyəcəm sənə. Çünki indi də özünü etiraf elədin. Ona görə valideynlər, hörmətli qızlar, düşündüyünüz həyat tərzi deyil. İnanın, normal oğlan olsun. Araşdırın, elə öz ölkənizdə ərə gedin ki, sabah sizin taxta qapınızı döyən olsun, gəlib kömək etmək istəyən olsun. Bəsdirin də, bəsdirin deyir. Sponsorlarımız ikili pəncərədə geçsin. Buyurun, Elmir bəy. Bir də ki, Amil müəllim, bu Şəlalə xanım Azərbaycana səfirliyin xətti ilə gəlib. Düzünü başa düşdüm, səfirlik gətirib. Yəni, səfirlik gətiribdir. Bu, o deməkdir ki, Azərbaycan Respublikası öz vətəndaşına sahib çıxıb. Onu əsirlikdən xilas edib gətizdiribdir. Mehriban xanım, sabah deyəcəm. Fərqinə də ki, müraciət edirdi. Biz göyə biz səfirlikdə işləyirik. Yəni, sən yaxşı kişinin... Biz Türkiyədən gətirmədim Cünnarəni. Nə fərq var? Biz də səfirliklə gətirmişdə. Ay yoldaşlar. Hər kim eləyib, sənin xanımın nəyə görə başqası müraciət etməlidir ki? Nəyə görə sənin xanımın səfirin qapısında qalmalıdır, obsi xanımın qapısında qalmalıdır? Və məsələ ondan ibarətdir ki, əslində Elşən öz durumunu, güya özünü haqlı çıxartmaq istəyirdi. Mən elə gəlir ki, sadəcə özünü biabr elədi. Sabah böyük bir üzləşmə var. Açıqladı. Sabah böyük bir üzləşmə var. Yox, mən elə gecəm. Sadəcə özünü biabr elədi, yoldaşını yox. Sabah böyük bir üzləşmə var. İkinci xanımın da Elşənə qarşı böyük iddiası var yer gəlmişkən, Elfinin. Şəlaləni hələlik xəttən alıram, Mehriban xanım Zeynalova sabah burada olacaq inşallah. Başarı, Elşən niyə bu xanımlarla nə problemlərdə, Elşən? Oradan qaynana, buradan nə bilim, Elşən, sənin baldız, öz qovmaların burada qalır, orada heç kimin yoxdur, Rusiyada həmin. Rusiyanın hansı şəhəri idi? Bir məsələndir. Bu bəyin timsalında... Bir dənə icazə ver, qardaş. Əyləş. Mikrofona, doktor. Tudorsa da təşəkkür edirik ki, örnəyə görə. Əyləş, Elçən. Bir dəqiqə. Nədir? Burada yazıb ki, bu... Yəsəbəti fırat. Mikrofona. Bu xanım indicə etiraf elədi ki, polis gəldi, qapımızı döydü, mənim dokumentim olmadığına görə bizi götürdü, apardı. Amma orada dokumentdə yazdım ki,
Sabah üzləşmə var. Mən səsi bağlatdırdım, efirə vermədim. Amma sabah bu barədə danışmaq istəyəcəm. Düzdür, son anda dediyi söz bu mifti qırdı. Amma çox mühüm, qısa 30 saniyəmiz qalıb. Məsələn, fərqi yoxdur. Kimin övladı olursa olsun, əgər bir ailənin qızını alıb aparırsansa, mütləq onu kəbinə salmalısan. Mütləq, salamat qalın, salamat qalın, salamat qalın.